Bugün sonuncu Səhvar qrupu Azərbaycandan həc ziyarətinə yola saldıb. Ermənistanda 96 saat ərzində kütləvi itaətsizlik və etiraz aksiyalarına toplaşmağa çağırdılar. İsrail Fələstini tanıyan dövlətlərdəki səfirləri ilə məsləhətləşmələri davam etdirir. Rəsmi Kiyev artıq Vaşinqtonun Rusiya ərazisinə zərbələr endirmək üçün ABŞ silahlarından istifadə etmə icazəsindən yararlanıb. Sabahınız xeyir, yeni gününüz, yeni iş həftəniz təbrik edirik, xeyirli olsun və biz başlayırıq anonsları təqdim etdi. İndi isə təfərrüatı ilə studiyada Vəfa Ağabalayevadır. Bugün sonuncu Zəvvar qrupu Azərbaycandan həc ziyarətinə yola salınıb. Sonuncu Zəvvar qrupu 05:35-də Bakıdan təyyarə ilə yola düşüb və 08:45-də Səudi Ərəbistanına çatacaq. O qeyd edib ki, sonuncu Zəvvar qrupunda 105 nəfər var və xatırladaq ki, Azərbaycandan həc ziyarətinə ilk Zəvvar qrupu iyunun 4-də yola salınıb və Azərbaycandan həc ziyarəti üçün sənəd qəbuluna fevralın 12-sindən başlanılıb. Bir nəfər üçün ziyarət paketinin qiyməti 5850 ABŞ dolları təşkil edir və ziyarət vahid formada təşkil olunub. O, hava nəqliyyatı ilə həyata keçirilib. Bu ilə Azərbaycandan həc ziyarəti üçün 1500 kvota ayrılıb. Ermənistanın vətən uğrunda tavuş müxalifət hərəkatının lideri arxiepiskop Baqrat Qastanyan tərəfdaşlarını 96 saat ərzində kütləvi itaətsizlik və etiraz aksiyasına toplaşmağa çağırıb. Miting bugün nəzərdə tutulur. İndi qərar verməliyik. İyunun 10-undan etibarən yalnız 4 gün fasiləsiz işə getmədən, istirahət etmədən və yatmadan küçələrə çıxıb, İradəmizi ortaya qoysaq, ürəyimizə düşən vəzifəni həll edə bilərik, deyə Qastanyan deyib. Ermənistanın məhz müxalifətinin lideri deputatları da hökumətin buraxılması məsələsini müzakirə etmək üçün iyunun 11-də iclas keçirmək təşəbbüsünü göstərməyə dəvət edib. Bizim tələbimizlə parlamentin müxalif deputatları iyunun 11-də saat 18:30-da qanunverici orqanın növbədən kənar iclasının keçirilməsi təşəbbüsü ilə çıxış edirlər. Gündəm hakimiyyətinin istifasını və yeni hökumətin formalaşdırılmasıdır, deyib Qastanyan və eyni zamanda qeyd edək ki, arxiepiskop itaətsizlik aksiyasını Ermənistan parlamentinin önünə planlaşdırıb. O, insanları parlament binasının ətrafında toplaşmağa çağırıb, hansı ki, ötən gün keçirilən mitingdə polislə etirazçılar arasında məhz bu səbəbdən insident yaranmışdı. Belə ki, İrəvanda keçirilən vətən uğrunda tavuş hərəkatının mitingi sonrası yürüyüşə çevrildi və etiraz hərəkatı parlamentə doğru hərəkət etsə də polis Dəmirşən küçəsini, məhz onların yolunu kəsti həmin küçədə. Polis etirazçılara parlament binasının yaxınlığına yığışmağın qadağan olduğunu bildirdi və polis etirazçılara eyni zamanda dedi ki, Ermənistan Milli Assambleyası qanunla müəyyən mühafizə altında olan binaların siyasına da daxildir və yeni məhz bu aksiyalar parlamentin normal işinə mani olunmaması üçün müəyyən məsafədə keçirilməlidir. Polis hətta vətən uğrunda tavuş hərəkatının hökumət əleyhinə aksiyasının iştirakçılarına xüsusi vasitələrdən istifadə hazır olduqları barədə xəbərdarlıq da etdi. Qadınların hadisə yerini tərk etmələrini istədi. Bu etirazçılarla polis arasında məhz həmin o dava başladıqdan sonra baş verdi. Arxiepiskop isə müxalif hərəkatların parlament binasına o yürüyüşünün qarşısını kəsən polisə də müraciət etdi və qeyd etdi ki, etirazçılar yorğun adamlar deyillər. Buna görə də hüquq mühafizə orqanlarının əməkdaşları gecə-gündüz şəhərin küçələrini patrul çəkməlidir. Yəni patrul çəkməli olacaqlar, qorumalı olacaqlar və Qastanyan bütün
Ermənistan vətəndaşlarını səhər saatlarından Baqramyan prospektində parlament binası yaxınlığında çadırlarda gecələdikləri nümayişə qoşulmağa da çağırdı ki, gəlin parlamentin önündə çadırlar quraq və həmin o ərazidə gecəliyək ki, biz 4 gün ərzində, yəni 96 saat ərzində dayanmadan, durmadan öz məqsədimizə doğru gedək. Görək, nəticə necə olacaq? Çünki Ermənistanda davam edən bu aksiyalar eyni zamanda regionun da təhdidi deməkdir. Söhbət nədən gedir? Çünki onlar məhz aprelin 19-dan etibarən etiraz aksiyası keçirirlər. Yəni İrəvanla Azərbaycan arasında, rəsmi İrəvanla rəsmi Bakı arasında keçirilən o danışıqlara etiraz edirlər. Tavuşun Azərbaycan kəndlərinin Azərbaycana qaytarılmasına etiraz edirlər və nəticə etibarilə onlar Nikol Paşinyanın istefasını tələb edirlər ki, bu istefadan sonra güya ki, regionda yenidən revanşist qüvvələr qızışacaq, yenə də müharibə ocaqları bilinəcək və s. Bəli, indi isə məhz keçmək istəyirəm bəzi məlumatlara ki, artıq Çindən gələn avtomobillərin Parisə doğru yola salınması istiqamətində işlərə başlanılıb və bizim birbaşa bağlantımız olacaq və biz bağlanırıq əməkdaşımız Mirsadiq Ağayevə. O bizimlə birbaşa bağlantıdadır və ümumiyyətlə marşrutla bağlı, eyni zamanda xəbərlərlə bağlı ən son məlumatları Mirsadiqdən alacağıq. Sadiq, sabahınız xeyir, buyurun, söz sizdədir. Sabahınız xeyir olsun Vəfa, sizi və Səhər agentinin tamaşaçılarını Heydər Əliyev mərkəzinin önündən salamlayıram. Bəli, burada çox maraqlı bir tədbir işıqlandırmaq üçün gəlmişik. Burada retro avtomobillərin yürüşü baş tutacaq birazdan. Pekin Paris Avtorallisi. Deməli, artıq Bakıdadır və siz burada klassik avtomobilləri görürsünüz. Və bu avtomobillərin içərisində mən sizə deyim ki, yaşı 100-dən çox olan retro maşınlar var və burada onların sayı, yəni ümumi avtomobillərin sayı artıq 100-ə yaxındır və bunlar bir neçə dəqiqədən sonra yola düşəcəklər. Buradan Gürcüstana yola düşəcəklər. Bundan əvvəl isə bu sözü gedən hazırda kadrlarda gördüyünüz avtomobillər Çindən Monqolustana keçiblər, oradan Qazaxıstana, oradan ölkəmizə gəliblər və bizdən sonraki ünvan Gürcüstan olacaq. Daha sonra Türkiyə, ardınca Yunanıstan, İtaliya və finiş Parisdə, Fransada olacaq. Və bu avtomobillərin, qeyd edim ki, artıq tarixi ənənəsi var. Belə ki, 1907-ci ildən etibarən klassik avtomobillərin rallisi keçirilir və bu rallidə ilk dəfə 14 kilometr uzunluğunda olub. Bu ralli Bakı Şəhər Halqası Əməliyyat Şirkəti, Gənclər və İdman Nazirliyi və Azərbaycan Avtomobil Federasiyası tərəfindən Bakıda təşkil olunur və onların artıq yürüşünü siz birazdan görəcəksiniz. Çıxmağa başlayıblar hətta onların bir neçəsi. Buradan Şamaxıya doğru hərəkət eləyəcəklər və biz də elə məhz Şamaxıya kimi onları müşayiət eləyəcəyik. Siz görürsünüz, onlar artıq yavaş-yavaş hərəkətə başlayırlar və biz də sizə məhz bu avtorallinin son nəticəsi barədə məlumat verəcəyik. Odur ki, gözünüz bizdə olsun və həm Səhər agentinin tamaşaçıları, həm də Vəfa bizim çatdıracaqlarımız bu qədər. Söz yenidən sizdə. Təşəkkür edirik, Sadiq. Çox sağ olun. Ətraflı məlumatları diqqətə çatdırdığınız üçün qeyd edim ki, hazırda bizimlə birbaşa bağlantıda əməkdaşımız Sadiq Ağayev idi və o retro avtomobillərin bir neçə gündür ki, hətta paytaxtda olarkən yəqin ki, onların gəzintisinə, yürüyüşünə də şahidlik etmişsiniz. Məhz həmin avtomobillərin artıq Şamaxıya yola düşməsini diqqətə çatdırdı. Gənclər və İdman Nazirliyi, Azərbaycan Avtomobil Federasiyası və Bakı Şəhər Halqası Əməliyyat Şirkətinin dəstəyi ilə Azərbaycanda ilk dəfə keçirilən məhz Peking of Paris Motors Challenge-dən söhbət
gedir və beynəlxalq yarışın iştirakçıları bugün Parisə yola düşürlər. Məhz bununla bağlı biz son informasiyaları diqqətinizə çatdırdıq. 37 gün davam edəcək qeyd olunan challenge və beynəlxalq yarışı mayın 18-də Çin Xalq Respublikasının məhz o ərazidən başlayıb Monqolistan, Qazaxıstandan keçərək və daha sonra isə Azərbaycana çatıb. Hazırda ölkəmizdədir. 200 nəfər iştirakçısı var bu məhz yarışın və indi isə Parisə yola düşdü tədbirin iştirakçıları. Və digər məlumatlara keçmək istəyirəm ki, Yaxın Şərqdə vəziyyət necədir? İsrail Fələstini tanıyan dövlətlərdəki səfirləri ilə məsləhətləşmələri davam etdirir. Ölkənin Xarici İşlər Nazirliyi İrlandiya, İspaniya və Norveçdəki səfirlərini məsləhətləşmək üçün geri çağırıb. Xüsusilə İspaniyanın Qüdsdəki konsulluğunun işi məhdudlaşdırılıb. Bu məlumatı İsrailin Rusiya Federasiyasındakı səfiri Simona Halperin mətbuata açıqlamasında bu cür deyib. İspaniya Baş nazirinin müavini sosial şəbəkələrdə açıq şəkildə deyir ki, bu hekayəyə son qoyulmalı və Fələstini çaydan dənizə uzanmalıdır. Yəni, İsrail silinməlidir. Əgər bu, İspaniyanın baş nazirinin müavininin mövqeyidirsə, təbii ki, İsrail də hərəkətə keçəcək. İspaniyanın Qüdsdəki konsulluğunun işi məhdudlaşdırılır və onlar sanki İsraildə oturub Fələstin üçün çalışırlar deyə səfir bildirib. Halperin həmçinin Fələstin dövlətinin tanınmasını səhv adlandırıb. Qeyd edək ki, İrlandiya, İspaniya, Norveç və Sloveniya Fələstini dövlət kimi artıq tanıyıb, Belçika və Portuqaliyanın da bunu edəcəyi gözlənilir. Biden hökumətinin Həmasdan cavab gözlədiyi zamanda İsrailin hərbi kabineti dağılır. İsrailin müharibə kabinetinin üzvü Benny Gantz istifa verərək partiyanın koalisiya hökumətindən çıxdığını bəyan edib. İsrailin 3 nəfərlik müharibə kabinetinin üzvü Benny Gantz istifa verib. Bu barədə o, keçirdiyi brifingdə açıqlama verib. Gantz istifasını açıqladığı çıxışında ölkənin başnaziri Benjamin Netanyahunu sərt tənqid edib. O, Netanyahunun müharibə dövrü ərzində ölkənin və xalqın yox, öz maraqlarını qorumağa çalışdığını və öz hakimiyyətini möhkəmləndirmək üçün İsrailə ziyan verəcək qərarlar qəbul etdiyini deyib. Təəssüflə qeyd eləmək istəyirəm ki, Benjamin Netanyahu bizim qələbəmizi ləngitdi. Hətta ona əngəl oldu. O, adətən iddialı çıxışlar və vədlərlə irəli atılsa da, bütün bunların içi sonda doldurula bilmədi. Onlar boş vəd olaraq qaldı. İsrail tarixinin ən taley yüklü hesab ediləcək dövrlərindən birini yaşayır və bizə daha qətiyyətli liderlər lazımdır. Gantz payız aylarında ölkədə növbədənkənar seçkilərin keçirilməsini, Başnazir Netanyahu və Müdafiə Naziri Yoav Qalantın vəzifələrindən istifa vermələrini tələb edib. O, İsrail xalqının tam etibar edə biləcəyi və ölkənin gələcəyini əmanət edə biləcəyi liderə ehtiyac duyduğunu və bu liderin Netanyahu olmadığını vurğulayıb. Amerika Birləşmiş Ştatları rəsmiləri ilə yaxşı əlaqələri olan Gantz, 7 oktyabrda başlayan İsrail-Həmas müharibəsindən qısa müddət sonra birlik nümayişi olaraq Netanyahu hökumətinə qoşulmuşdu. Buna baxmayaraq, müharibə ərzində Gantz və Netanyahu arasında tez-tez fikir ayrılıqları müşahidə olunub. Gantz daha əvvəl Netanyahunun post-müharibə dövrü ilə bağlı heç bir plana sahib olmadığını əsas gətirmiş və müharibədən sonra Qəzzanın necə idarə olunacağı ilə bağlı plan hazırlanmazsa, Netanyahunu kabineti tərk edəcəyi ilə hədələmişdi. Hərbi kabinetin mərkəzçi üzvü olan Gantz, ifrat saxçıların Qəzza zolağını işğal etmək planına qarşı çıxmış və Qəzzanı Fələstin administrasiyasının idarə etməli olduğunu bildirmişdi. Gantzın koalisiyanı tərk etməsi Netanyahu üçün hələ ki elə də ciddi təhlükə yaratmır. Lakin o, bundan sonra ABŞ-nin atəşkəs təklifinə qarşı çıxan və müharibəni davam etdirmək niyyətində olan ifrat saxçı müttəfiqlərə arxalanmalı olacaq. Rusiya-Ukrayna cəbhəsində döyüşlər davam edir. Ukrayna ordusu ilk dəfə olaraq Rusiyanın Su-57 qırıcısını
vurduğunu iddia edib. Eləcə də rəsmi Kiyev artıq Vaşinqtonun Rusiya ərazisinə zərbələr endirmək üçün ABŞ silahlarından istifadə etmək icazəsindən yararlanıb və Birləşmiş Ştatlar Prezidentinin Milli Təhlükəsizlik Məsələləri üzrə köməkçisi Jake Sullivan CBC telekanalına müsahibəsində bildirib ki, Vaşinqtonun bundan əvvəl rəsmi Kiyevə qoyduğu qadağa məntiqli deyil. Ona görə də dövlət başçısı Ukraynanın xahişini təmin etmək qərarına gəlib. Но на сегодня, я считаю, вероятность использования тактического ядерного оружия уже больше 50%. Bugünə taktiki nüvə silahının istifadə imkanlarını mən 50%-dən çox görürəm. Onu da deyim ki, qərb qüvvələri eskalasiyanı getdikcə artırır və bu eskalasiyanın sonunda mən qərbin Ukraynaya taktiki nüvə silahının verilməsini görürəm. Daşıyıcı olaraq F-16 qırıcılarına artıq veriblər. Taktiki nüvə başlıqlı raket və bombaları bu təyyarələrə asmaq qalıb. Bu səbəbdən düşünürəm ki, taktiki nüvə silahının istifadə şansları 50%-dən artıqdır. Taktiki nüvə silahından strateji nüvə silahına qədər çox məsafə var. Ona görə də fərdi müdafiə bunkerləri almaq lazım deyil. Amma bu barədə artıq düşünməyə və xristiyanlara kilsəyə, müsəlmanlara məscidlərə getməyə dəyər. Rusiyalı politolog Sergey Markovun bu proqnozlarını qəbul etmək olar. May ayında Rus ordusunun bir neçə istiqamətdən hücuma keçməsi, Valçansk və Çasviyar istiqamətində uğur qazanması, eləcə də Xarkov cəbhəsində irəliləyişlər qərb qüvvələrinə başa saldı ki, Ukraynaya silah tədarükünün yubadılması cəbhə xəttinin yarılması deməkdir. İkinci bir tərəfdən Rusiya prezidenti Vladimir Putin Ukrayna ordusu ayda 50 min nəfər itirir bəyanatı da NATO-nu ciddi düşünməyə vadar edir. Düzdür, 50 min nəfər şişirilmiş və təbliğat xəttinə deyilən rəqəmə daha çox oxşayır. Adi hesablama onu göstərir ki, aylıq 50 min, 10 ayda yarım milyona bərabərdir. Bu isə vaxtı ilə 44 milyon əhali üçün qaldırılması mümkün olmayan rəqəmdir. Hərçənd ki, Ukrayna hələ də dözür və bu azmış kimi Rus ordusunun may hücumunu ləngidə bilib. Xarkov istiqamətində Rus ordusu daha 170 kvadrat kilometr əraziyə nəzarət edir. Əsas strateji qələbə. Xarkovun ələ keçirilməsi yenə də ikinci plana keçib. Rusiya ordusu yenidən özdə məxsus ləng irəliləyiş döyüş taktikasındadır. Bu isə Ukraynalılara müdafiəni möhkəmləndirmək şəraiti yaradır. Bu azmış kimi, Kursk istiqamətində Rus ordu karvanının vurulması bir məqamı da aşkar göstərir. Rus ordusunun arxa cəbhəsi hələ də real zərbə altındadır. Və bu tip zərbələr bir nüansı da göstərir. Aylarla prezident Zelenskinin edə bilmədiyini Rus ordusu öz aktivliyi ilə etdi. Vladimir Zelenski Rusiya ərazisinə zərbə endirmək icazəsini qərbdən ala bilmirdi. NATO bu addımı çox riskli sayırdı. Amma Rus ordusunun aktiv hücum fazası NATO komandanlığının özünün belə qərar verməsini gətirib çıxartdı. Bu səbəbdən artıq Rusiya ordusunun arxa logistik sistemi daim zərbə altındadır. Bu öz növbəsində Rus ordusunun irəliləmə sürətini azaldır. Rusların hücum sürətinin azalmasına baxmayaraq, Novopokrovsk, Arxangelsk, Krasnogorovka istiqamətində irəliləyişlər əldə edilib. Amma hələ də taktiki üstünlük operativ üstünlüyə keçə bilmir. Belə olan halda... No, единственное, что может измениться, скажу честно, и сейчас это многие обдумывают, Россия может занять более радикальную позицию. Düzünü desəm, yeganə dəyişə biləcək məqam, yeri gəlmişkən bu barədə çoxu düşünür. Rusiya daha radikal mövqədən çıxış edə bilər. Xarici İşlər Naziri Sergey Lavrov demişdi ki, əgər bu zərbələr NATO silahları ilə indirilirsə, onda bilməlisiniz ki, bu Ukraynanın yox, NATO-nun indirdiyi zərbələrdir. Çünki bu tək NATO silahı deyil, bu NATO peyklərinin kəşfiyyatı, hədəfə aşkarlama və hədəflərin koordinatlarını müəyyən etmə, bu da NATO zabitlərinin işidir. Hədəfin koordinatlarının raketin uçuş tapşırığına yüklənməsi NATO zabitlərinin işidir. Çünki Ukraynalılar bunu edə bilməzlər və faktiki olaraq start düyməsinə NATO zabitləri basır və bu artıq NATO-nun Rusiyaya qarşı müharibəsidir və bu onlara ucuz başa gəlməyəcək. Lavrov belə deyib, eyni zamanda o deyib ki, biz F-16-ları nüvə silahı daşıyıcısı kimi qəbul edirik. Bundan çıxış edərək belə nəticəyə gəlmək olar ki, Polşa ilə həmsərhəd Qərbi Ukrayna ərazisinə taktiki nüvə zərbəsi indirilə bilər. Сказал Сергей Лавров. Кроме того, он сказал, F-16 мы рассматриваем как носители ядерного оружия. Və ya ikinci variant.
Ukrayna ordusu F-16 qırıcıları və uzaq mənzilli raketlərdən istifadə edərək Rusiya ərazisinə daha ciddi zərbələr endirməyə başlasa, Rusiya NATO ölkələrinin dərinliklərinə də taktiki nüvə zərbəsini nəzərdən keçirə bilər. Ukrayna isə artıq hədəf seçərək belə zərbələr endirir. Lakin bu zərbələrin əsasını yenə dronlar təşkil edir. Rus hücumunun qarşısını bilavasitə cəbhə xəttində ala bilməyən Ukrayna, NATO silahı ilə Rus ordusunun infrastrukturunu əsas hədəf olaraq görür. Buna cavab olaraq, rəsmi Moskva taktiki 1-4 kilotonluq nüvə başlığından istifadə edə bilər. Bu isə eskalasiyanın pik həddi və NATO-nun birbaşa hərbi əməliyyatları qoşulması və cavab zərbəsinin endirilməsi deməkdir. Üçüncü variant, Qaradəniz üzərində NATO-ya məxsus kəşfiyyat dronlarının vurulmasıdır ki, onların hesabına Ukrayna, Rusiya, Qaradəniz donanmasının gəmlərini bir-bir sıradan çıxarır. Operativ təyinatlı puaların vurulması Qaradəniz səmasının tam Rusiya nəzarətə keçməsi ilə başa çata bilər. Reallıqda isə Ukrayna Birləşmiş Ştatlardan növbəti silah partiyasını gözlədiyi bir vaxtda Çasov-Yar uğrunda hələ də ağır döyüşlər gedir. Elə məhz Çasov-Yar istiqamətində Rus ordusu son 2 ayın ən ağır itkilərini verir. Həmçinin Rusiya Ukrayna ordusunun təminat logistik sistemini də sıradan çıxara bilər. Ukrayna üçün əsas məqsəd isə Birləşmiş Ştatlardan uzaq mənzilli silahlardan Rusiya ərazisinə qarşı tam istifadə etmək üçün icazə almaqdır. Bu icazə tam alınana qədər isə Ukrayna FPV dronlarının kütləvi istifadəsi hesabına Rus zirehli texnikasının atəş və manevrini minimuma indirir. Vəziyyət elə bir həddə çatır ki, hətta tankların absurd həddə çatan zirehlənməsi belə kömək etmir. Bir sözlə, Rus ordusunun may hücumunun sürətlənməsi NATO-nun adekvat tədbirlərini sürətləndirir. Müharibənin 850-ci günü az qalır, lakin hələ də inamlı üstünlük barədə danışmaq tezdir. Donald Trump seçki kampaniyasında müharibəni dayandıra biləcəyi barədə vədlər versə də, Biden administrasiyası Ukraynanı silahlandırmaqla cavab verir. Rusiya taktiki nüvə silahının istifadəsi barədə bəyanatlarının sayını artırır. Ukrayna isə dağılmaqla davam edir. Efirimizi iqtisadiyyat xəbərləri ilə davam etdiririk. Rusiya sülh məramlarının Qarabağdan çıxarması davam edir. Belə ki, Goran dəmir yolu stansiyasından 50 yük platformasına 60 avtomobil, Bərdə dəmir yolu stansiyasına isə 8 platformaya 12 yanacaq çəni yüklənərək Rusiya istiqamətinə yola salınıb. Hazırda Goranda daha 67 avtomobil yüklənməyə hazırlanır və qeyd edək ki, apreldə Rusiya prezidentinin sözçüsü Dmitri Peskov Rusiya sülh məramlı kontingentinin Qarabağdan çıxarılmasını təsdiqləmişdi. Prezident Emmanuel Macron Fransa Milli Assambleyasının buraxılması və növbədən kənar seçkilərinin keçirilməsi barədə qərar qəbul edib. Fransa prezidenti Emmanuel Macron partiyasının Avropa parlamentinə keçirilən seçkilərdə ağır məğlubiyyətə uğraması səbəbilə Milli Assambleyanı buraxdığını və növbədən kənar seçkilərin keçiriləcəyini açıqlayıb. Yelisey prezident sarayından xalqa müraciət edən Macron, iki mərhələdən ibarət olacaq seçkilərin iyunun 30-unda və iyulun 7-sində keçiriləcəyini qeyd edib. Hazırda səsvermənin keçirilməsi və xalqın parlamentin gələcəyi ilə bağlı seçim eləməsi üçün ən doğru zamanın olduğunu düşünürəm. Ölkənin gələcəyini Fransa xalqı təyin edəcək. Bu, hər bir fransız vətəndaşı üçün daha xeyirli olacaq. Fransada Avropa parlamentinə seçkilərdə Milli Birlik Partiyası 31,5, Macronun Renesans Partiyası 15,2, Sosialistlər Partiyası isə 14% səs qazanıb. Marine Le Pen'in sədri olduğu Milli Birlik Partiyasından Jordan Bardella'nın rəhbərliyi etdiyi seçki siyasi Avropa seçkilərində mütləq qələbə qazanıb. Seçkilərin nəticələri açıqlandıqdan sonra Bardella çıxış edərək mütləq qələbə münasibəti ilə tərəfdarlarını alqışlayıb və prezidenti yeni parlament seçkiləri təşkil etməyə çağırıb. Avropa seçkilərində fransızların 45% iştirak edib. Bu rəqəm 2014-cü illə müqayisədə 9% azdır. Avropa seçkiləri üçün Fransada 38 siyahı təqdim olunub. 5%-dən az səs toplayan siyahının üzvləri Avropa parlamentində təmsil olunmayıb. Macronun buraxdığını açıqladığı Milli Assambleya Fransa parlamentinin aşağı palatasıdır. Assambleyanın deputatları qanunların müzakirəsi və qəbulu, habelə zəruri dəyişikliklərin edilməsi ilə məşğuldur.
Qeyd edək ki, Avropa Komissiyasının hazırki rəhbəri Ursula von der Leyen'in üzvü olduğu Avropa Xalq Partiyası Avropa Parlamentinə seçkilərdə birinci yeri tutub. Partiya birinciliyini qoruyaraq Avropa Parlamentində 181 yer tutub. İkinci yeri 135 yerlə Sosialistlər və Demokratlar, üçüncü yeri isə Yeni Avropa Partiyaları tutub. İlkin hesablamalara görə sağçı partiyalar mövqelərini gücləndiriblər. Qeyd edək ki, Avropa Komissiyasının hazırki rəhbəri Ursula von der Leyen'in üzvü olduğu Avropa Xalq Partiyası Avropa Parlamentinə seçkilərdə birinci yeri tutub və seçkilərin ilkin nəticələrini Brüsseldə Avropa Parlamentinin mətbuat xidməti elan edib. Məlumata görə Avropa Xalq Partiyası birinciliyini qoruyaraq Avropa Parlamentində 181 yer tutub, ikinci yeri Sosialistlər və Demokratlar, üçüncü yeri isə Yeni Avropa Partiyaları tutub. İlkin hesablamalara görə sağçı partiyalar mövqelərini gücləndiriblər. Avropa Parlamenti rəhbəri Robert Metzel vurğulayıb ki, bunlar hələ dəyişə biləcək ilkin nəticələrdir. Seçkilərin daha dəqiq nəticələri gecə yarısından sonra açıqlanacaq. ABŞ və Səudiyyə Ərəbistanı müdafiə paktının imzalanmasına yaxındır. Bu barədə də Wall Street Journal qəzeti rəsmilərə istinadən məlumat yayıb. Onların sözlərinə görə diplomatik səylərin uğru İsrailin Fələstin dövlətinin yaradılmasına sadiqliyindən və Qəzza zolağında müharibənin dayandırılmasından asılıdır. Baxmayaraq ki, münaqişəyə son qoyulması ilkin şərt deyil. Nəşr qeyd edib ki, müdafiə sazişi Səudiyyə Ərəbistanının regional mövqeyini artıracaq və ABŞ-nin yaxın şərqdəki hərbi rolunu gücləndirəcək. Davam edirik. Gürcüstan və Azərbaycan yeni gömrük keçid məntəqəsi açacaq. Bu barədə Gürcüstanın baş naziri İrakli Kobakidzenin parlamentə təqdim etdiyi ilkin hesabatında bildirilib. Sənədə əsasən artıq tərəflər arasında müqavilə layihəsi razılaşdırılıb. Memarlıq layihəsi hazırlanır. Gürcüstan və Azərbaycan arasında yeni birgə gömrük keçid məntəqəsi ölkələrin tranzit logistika imkanlarının inkişafına tövbə verəcək. Regionun nəqli və ticarət əlaqələrini daha da gücləndirəcək deyə Kobakidzə bildirib. Və bir sujetə keçmək istəyirəm növbəti sujetimizə. İllik 120 min ton 28 min adda kabel istehsal edilən Sumqayıt kabel zavodundan reportajımız var. Baxaq. Sumqayıt Texnologiyalar Parkının kabel zavodu regionun ən iri yüksək texnologiyaya malik kabel istehsalçılarından biridir. 6,5 hektar sahəni əhatə edən 2009-cu ildə fəaliyyətə başlayan müəssisədə istehsal prosesi yalnız Avropa texnologiyası əsasında Finlandiya, Avstriya, Almaniya, İspaniya, Fransa kimi tanınmış dünya istehsalçılarının avadanlıqlarında həyata keçirilir. Ümumiyyətlə, istehsal sahəsi zavodun tərkibində 4 istehsal sahəsi fəaliyyət göstərir. Mis və alüminium elektrotexniki çubuqların istehsalı sahəsi, güc kabellərin istehsalı sahəsi, naqil istehsalı sahəsi və telekommunikasiya kabellərin istehsalı sahəsidir. Zavodda ümumi olaraq 74 avadanlıq quraşdırılır. Hər bütün avadanlıqlar işlədiyi müddət ərzindən bu günə qədər həm aylıq, həm illik olaraq təmir həyata keçirilir ki, onların fasiləsiz iş rejimi həyata təmin olunsun. İstehsal olunan məhsullar əsasən həm Azərbaycan bazarına, həm də eksport olaraq yaxın şərq, o cümlədən MDB ölkələrinə. Sumqayıt Texnologiyalar Parkı kabellərinin istehsalında aparıcı Avropa şirkətlərindən alınmış xam maldan istifadə olunur. Sumqayıt Texnologiyalar Parkının xüsusi özəlliyi də var. Burada 500 kilovoltluq kabellərdə istehsal edilir. Bu kabellərin istehsalı dünyada yalnız 6 ölkədə mümkündür, onlardan biri də Azərbaycandır. Fəaliyyəti dövründə müəssisədə 29 min çeşiddə kabel, o cümlədən alçaq, orta, yüksək gərginlikli kabellər, neft emalı, istehsalı sahəsində, tikinti sektorunda istifadə edilən kabellər istehsal edilib.
Bu, fibroptik liftdir, yəni internet ötürücüsü. Sumqayıt Texnologiyalar Parkının kabel zavodu regionun yeganə fibroptik kabellərini istehsal edən müəssisədir. Burada fibroptik kabellərlə bütün proses A-dan Z-yə həyata keçirilir, yəni rəngləmə, modul, burulma və örtük hissəsi. Buradakı fibroptik kabellər həm ölkədə istifadə olunur, eyni zamanda MDB ölkələrinə də ixrac edilir. Kabel zavodunun istehsal gücü bir il ərzində 120 min ton təşkil edir. Bunun hal-hazırda izolyasiya olunur. Burada yəni ki, bu aparatın neçədən hissədən ibarətdir ki, onun birincisi verici, yəni buradan alüminiumu verən baraban hissəsi. Burada ekstürdürlər ki, gördüyünüz iki dənə ekstürdürlər. Bunun biri, məsəl üçün, izolyasiya vurur, o biri lazım olan rəngi vurur. Hansı rəng lazımdırsa onu vurur. Bu aparat, məsəl üçün, soyuducu qurğulardır bunlar. Burada izolyasiya olunmuş kabeli soyutma nəticəsində vurulur barabana. Maşın bir neçə hissələrdən ibarətdir. Yığıcı qüvvələr iki hissədən ibarətdir. İki tərəfli kaçuşkaya yığılır, bir də səbətə yığılır. Müvafiq olaraq da spilerlərdən keçirilir, sürətlə uyğunan tənzimlənilir. İstehsal olunan bütün kabellər sınaq laboratoriyalarında ən son beynəlxalq standartlara cavab verən metodlarla yoxlanılır. Xam maldan, metaldan tutmuş və tam axır məhsulacan bütün laboratoriyalardan sınaqdan keçirilir. Hal-hazırda mənim arxamda olan laboratoriya elektrik sınaqları laboratoriyasıdır. 500 kV-ə qədər yüksək gərginlik kabellərin sınaq laboratoriyasıdır. Ərazidə alçaq gərginlik, orta gərginlik, yüksək gərginlik, optik, LAN, koaksial, telefon kabelləri, bütün kabellər laboratoriyalardan keçirilib və onların uyğunluğu və yaxud da yox təsdiq olunur, test reportdan sifarişçiyə təqdim olunur. Müəssisə 2012-ci ilin dekabrında Interkabel Beynəlxalq Assosiasiyasına qəbul edilib. AZES, GOS, VD, AIC beynəlxalq standartlarına cavab verən məhsullar istehsal etmək qabiliyyətinə malikdir. Yayın gəlişi ilə bir çox problemi də özü ilə gətirməyə başladı. Desək, yəqin ki, yanılmarıq, elə bunlardan biri də gün vurmadı. Dünya Səhiyyə Təşkilatının məlumatına görə hər il 15 milyon insan gün vurmaya məruz qalır. Bəs bundan necə qorunmalıyıq və nələrə diqqət etməliyik? Daha ətraflı əməkdaşımız Hülya Mirzəyevanın süjetində. Yayın gəlişi özü ilə birlikdə bir sıra problemləri də gətirir. Elə bunlardan biri də gün vurmadır. Sevimli günəş bəzən əsl təhlükə mənbəyinə çevrilir və gün vurma isə bir sıra fəsadlara gətirib çıxarır. 1 neçə gündür ki, ölkə ərazisində anormal istilər müşahidə olunur, hətta temperatur normadan 6 dəfə çox olur. Elə gün vurma ilə əlaqədar həkimlər əhaliyə müraciət etməyə davam edirlər. Belə ki, onlar bildirirlər ki, səhər saat 10-dan axşam saat 4-ədək açıq havada gəzməyin. Sinoptiklər ölkə ərazisində temperaturun yüksələcəyini proqnozlaşdırırlar. Hərarətin qalxması meteohəssas insanlar üçün diskomfort yarada bilər. Ona görə də gün vurmadan qorunmağın vacibliyi bir daha ön plana çəkilir. Həkimlərin müraciətlərinə baxmayaraq, əksər insanlar günün istənilən saatlarında açıq havaya çıxırlar. Bu da gün vurma ilə nəticələnir. Bir sıra hallarda gün vurma hətta ölümə gətirib çıxara bilər. Terapevt Günay İsmailovanın sözlərinə görə, gün şüasına məruz qalma müddətinə görə gün vurmanın 3 dərəcəsi var.
Yüngül dərəcədə dediyimiz kimi əsasən baş ağrı, baş gicəllənmə, göz qabağında qaralma, ürək bulanma, qusma da baş verə bilir. Orta dərəcədə isə bütün bu dediyimiz şikayətlər daha şiddətli olur. Yəni şiddətli baş ağrı, şiddətli baş gicəllənmə, ürək bulanma, qusma və bədən hərarətinin yüksəlməsi 39-40 dərəcəyə qədər bədən hərarəti yüksələ bilir. Huşun müxtəlif dərəcədə pozulmaları, hətta huşun tam itirilməsini də görə bilirik. Yardım göstərilmədikdə ağır vəziyyətlə rastlaşa bilirik. Yəni gün vurmanın ağır dərəcəsi zamanı çox təhlükəli bir vəziyyət yaranır. Bu zaman ürək damar sistemi tərəfindən çatmamazlıq, tənəffüs çatmamazlığı, hətta ürək dayanması da görülə bilir. Daxili xəstəliklərin müalicəsi üzrə mütəxəssis Nurlan Hüseynov isə bildirdi ki, gün vurma hər yaşda və cinsdə olan insanlara təsir edə bilər. Ümumilikdə isə risk kateqoriyasına artıq bədən çəkisi olanlar, yaşlı insanlar, uşaqlar, körpələr, o cümlədən həddən artıq fiziki işlə məşğul olanlar, spirtli içki, yuxu dərmanları qəbul edənlər, habelə zəif qidalananlar daxildir. Xüsusilə xronik xəstəliyi olan insanlarda bunlara aiddir təzyiq, şəkər, xərçəng xəstəliyi olanlar, qaraciyə böyrü xəstəliyi olanlarda bu risk daha çox artır və 60 yaşın üstündə və 5 yaşın altında olan insanlarda xüsusilə gün vurma riski çox artır. Bütün yaş qruplarında istər xəstəliyi olsun, istər olmasın, uzun müddət günəş altında qaldıqda gün vurma riski çox artır. 2023-cü ilin statistikasına əsasən Azərbaycanda may ayının 24-dən avqustun 13-ədək 108 nəfər gün vurmaya məruz qalıb. Onlardan 49-u qadın, 59-u isə kişi olub. Dünya üzrə isə bu rəqəm 15 milyondan çox olub. Efirdə iqtisadiyyat xəbərləridir. Son dəqiqə xəbəri ilə efirimizi davam etdiririk. Azərbaycan ordusunun hərbi qulluqçusu Əskər Hüseynov Ceyhun Tofiq oğlu iyunun 9-unda Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunun günlük yaşayış məntəqəsi istiqamətində naməlum şəraitdə itkin düşüb. Bu barədə Müdafiə Nazirliyinə bildirilib. Hərbi qulluqçumuzun axtarışı ilə bağlı zəruri tədbirlər görülür. İranda növbədən kənar prezident seçkilərində dövlət başçısı postu uğrunda mübarizə aparacaq 6 namizədin adı müəyyənləşib. İranın keçmiş prezidenti Mahmud Əhməd Nəcad seçkilərdə iştirak üçün qeydiyyatdan keçsə də onun namizədliyi bu dəfə də təsdiqlənməyib. Bununla da Əhməd Nəcadın namizədliyinə 2017 və 2021-ci illərdən sonra ardıcıl üçüncü seçkilərdir ki, blok qoyulur. Bundan başqa parlamentin keçmiş spikeri Əli Laricani, keçmiş vitse-prezident İşaq Cahangiri, Yollar və Şəhər Salma Naziri Mehribat Bezram Paşanın növbədən kənar seçkilərdə namizədliyi təsdiq edilməyib. Prezident seçkilərində mübarizə aparacaq 6 namizəd iyunun 27-si saat 08:00-dək seçki kampaniyası tədbirlərini davam etdirə biləcək. Və qeyd edək ki, İran Konstitusiyası Keşikçiləri Şurası prezident seçkilərində iştirak edəcək namizədlərin adlarını ötən gün Daxili İşlər Nazirliyinə göndərib, İranda növbədən kənar prezident seçkiləri iyunun 28-də keçiriləcək. Bugün Hindistanın üçüncü dəfə baş naziri seçilən Narendra Modi'nin andiçmə mərasimi keçirilib. Beləliklə, Modi Hindistanın ilk baş naziri Cevahirlə Nehrunun dövründən bəri ardıcıl üç dəfə hökumət başçısı vəzifəsini icra edəcək olan ilk lider oldu. Mərasimdə əvvəllər Daxili İşlər və Müdafiə Nazirliklərinin rəhbərləri vəzifələrində çalışmış Amit Şah və Rajnat Singh də iştirak ediblər. Onlar ölkənin yeni nazirlər kabinetində qalıblar. Modinin andiçmə mərasimi yüksək təhlükəsizlik şəraitində keçib. Belə ki, məkanı kitamında 5000-dən çox adam qoruyub. Onların arasında hərbiləşdirilmiş qüvvələr 5 şirkətin nümayəndələri, həmçinin komando bölməsinin üzvləri olub və bundan əlavə
Prezident sarayının ərazisində ixtişaşların qarşısını almaq üçün pilotsuz təyyarələr və snayperlər yerləşdirilib. Xatırladaq ki, aprelin 19-dan iyunun 1-nə dək Hindistanda parlament seçkiləri keçirilirdi. Ölkədə keçirilən seçkilərdə yeni dünya rekordu qeyd alındı. Belə ki, 312 milyon qadın olmaqla 642 milyon insan seçkilərdə iştirak etdi. Belçikada ölkə parlamentinə, regional qanunvericilik orqanlarına və Avropa parlamentinə seçkilər keçirilir. Alman dalğasına istinadən məhz bu xəbəri təsdiqləyirlər ki, yerli vaxtla saat 8-dən açılan seçki məntəqələri saat 16:00-a dək başlayacaq və bu proses davam edəcək. 16:00-da dairələr bağlanacaq. İlkin nəticələrin seçki məntəqələri bağlandıqdan dərhal sonra açıqlanması gözlənilir. Qanunvericiliyə əsasən ölkədə seçicilərin səs vermədə iştirakı tələb olunur. Sosialoji sorğulara görə federal səviyyədə Başnazir Aleksandr De Croo'un rəhbərliyi etdiyi hakim koalisiyanın çoxluğu məhz itirəcəyi də gözlənilir. Bunu nəzərdə tutur ekspertlər, koalisiya, sosial demokratlar, yaşlılar, liberallar və xristiyan demokratlar daxildir və Flandriyanın müstəqilliyini müdafiə edən immiqrasiyanın məhdudlaşdırılmasını və ənənəvi Flamand dəyərlərinin qorunmasını mövqelərini çıxış edən Flamand Marağı partiyasının isə səslərinin artacağı proqnozlaşdırılır. Bu ilin ilk rübündə İstanbula gələn xarici turistlərin sayı əvvəlki ilin eyni dövrü ilə müqayisədə 10% artaraq 5.244.936 nəfərə çatıb. Şəhərə gələn xaricilər arasında 667.824 nəfərlə ruslar birinci sıradadır. Bu barədə İstanbul Şəhər Mədəniyyət və Turizm İdarəsindən bildirilib və məlumata görə bu il İstanbula gələnlərin əksəriyyəti hava yolundan istifadə edib, dəniz yolu ilə gələnlərin sayı isə 29% azalıb. Yeri gəlmişkən Türkiyədə beynəlxalq etnospor festivalı keçirilib. 30-dan çox ölkənin iştirak etdiyi festivalda ölkəmiz Atçılıq Federasiyasının təşkilatçılığı ilə Dövlət Sərhəd Xidmətinin 52 nəfərdən ibarət nümayəndə heyəti, 14 Qarabağ atı və Ankarada səfirliyimizin nəzlində fəaliyyət göstərən Azərbaycan Mədəniyyət Mərkəzinin təşəbbüsü ilə qurulmuş Azərbaycan çadırı ilə təmsil olunur. Baxaq. Azərbaycan çadırına gəldim, gezdim, gördüm danslarıyla. Kültürleri, yemekleri, dansları muhteşemdi. Gerçekten burayı çok beğendik, çok dikkatimizi çekti. Gözlerimizin aradığı ilk çadır zaten Azərbaycan çadırıydı. Her il milyonlarla insanın ziyaret ettiği İstanbul Beynəlxalq Etnospor Mədəniyyət Festivalının rəsmi açılış mərasimi keçirilib. Dünyanın 30-dan çox ölkəsinin qatıldığı beynəlxalq festivalda Türk dövlətləri, qonşu ölkələr öz milli stendlərini təqdim ediblər. Rəsmi açılış mərasimində dövlət və hökumət nümayəndələri, diplomatik nümayəndəliklər, çoxsaylı qonaqlar, yerli təmsilçilər, mətbuat nümayəndələri iştirak ediblər. Açılış mərasimindən sonra milli çadırları, o cümlədən Azərbaycan çadırda ziyarət olunub. Türkiyədəki Azərbaycan Mədəniyyət Mərkəzinin təşkil etdiyi Azərbaycan çadırı ziyarətçilərdə böyük maraq doğurub. Çadırda Azərbaycan tarixi, milli mədəniyyətimizə dair güşələr nümayiş etdirilib. Azərbaycan çadırında Azərbaycan ailəsinin ənənəvi evi, məişətdə istifadə olunan əşyalar, qədim xalçalar, suvenirlər təqdim edilib. Festivala qatılanlar Azərbaycan milli şirniyyatlarından da dadıblar. Çadırda Azərbaycan Mədəniyyət Mərkəzinin təşkilatçılığı ilə Azərbaycandan gələn mütəxəssislər xalça toxuma, miniatür ağacı oyma üzrə əl işlərini canlı olaraq nümayiş etdiriblər, xalça toxuma prosesini təqdim ediblər. Azərbaycan çadırında tariximiz, dövlətçiliyimiz və mədəniyyətimizə dair nəşrlər sərgilənib. Eyni zamanda ölkəmizin tarixinə, mədəniyyətinə, turizm gözəlliklərinə dair video materialda nümayiş etdirilib. Bundan başqa Etnospor Kültür Festivalında bədii hissədə Türkiyədəki Azərbaycan Mədəniyyət Mərkəzinin Xəzər Xalq Rəqs Ansamblı milli rəqslərimizi təqdim edib,
Azərbaycanın Ağdam rayonunun Gülablı kənd uşaq musiqi məktəbinin müəllimi Habil Məmmədov və onun şagirdləri milli musiqimizi ifa ediblər. Azərbaycan Respublikasının Açılıq Federasiyasının təşkilatçılığı ilə Qarabağ atlarının keçidi və Koroğlunun adını daşıyan şou kompozisiya təqdim olunub. Dünya şöhrətli Qarabağ atlarının çıxışı festivalda böyük marağa səbəb olub və alqışlarla qarşılanıb. Qeyd edək ki, 4 gün ərzində davam edən festivala çoxsaylı məktəblilər, tələbələr, İstanbul şəhərinin turistləri və qonaqlar qatılıblar. Efrimizi günün xəbərləri ilə davam etdirirəm. DSX-nın həlak olan əskəri Əli Nağıyevin nəşi ailəsinə təhvil verilib. Bu barədə Dövlət Sərhəd Xidmətindən məlumat verilir və məlumata əsasən Dövlət Sərhəd Xidmətinin əskəri Əli Elşan oğlu Nağıyevin nəşi Gəncəyə gətirilib. Məlumatlara əsasən 2005-ci il təvəllüdlü Nağıyev Əli Elşan oğlunun nəşi ailəsinə təhvil verilib. Artıq bir neçə saatdan sonra onun bir vaxtlar o yaşadığı evin önündə vida mərasimi də başlayacaq və xatırladaq ki, hadisə dünən baş vermişdi və DSX-nın sərhəd xidmətinin sərhəd qoşunlarının Lənkəran sərhəd dəstəsinin xidməti ərazisində mayor Baxışlı Baxış Elşan oğlu və əskər Nağıyev Əli Elşan oğlu dövlət sərhəd mühafizəsi üzrə xidməti vəzifələrini icra edərkən onları təəssüflər olsun ki, ildırım vurmuşdu və ildırım vurması nəticəsində onlar vəfat etmişdilər. Faktla bağlı araşdırma aparılır və bir neçə dəqiqə bundan əvvəl Müdafiə Nazirliyi məlumatı diqqətinizə çatdırdım və bir daha vurğulamaq istəyirəm ki, Azərbaycan ordusunun hərbi qulluqçusu əskər Hüseynov Ceyhun Tofiq oğlu iyunun 9-unda Naxçıvan Muxtar Respublikası istiqamətində Sədərək rayonunun günlük yaşayış məntəqəsində naməlum şəraitdə itkin düşüb. Faktla bağlı araşdırma aparılır. Müdafiə Nazirliyindən bildirilib bu məlumat və hərbi qulluqçumuzun axtarışı ilə bağlı isə zəruri tədbirlər görüldüyü qeyd olunur Müdafiə Nazirliyi tərəfindən. Və digər məlumatlara keçmək istəyirəm ki, dünyada nələr baş verir və yaxın şərqdəki müharibədən söhbət açsaq, İsrail ordusu Hizbullahın Livandakı hərbi strukturlarına hücum edib. Bir neçə müddətdir ki, Livanın məhz ərazisində yerləşən və İrana bağlı olduğu qeyd olunan Hizbullah qüvvəsi ilə qruplaşmaları üzvləri ilə İsrailin şimalında yerləşən sərhəddəki qoşunları arasında çox gərgin belə deyək vəziyyət var. Çünki Livanın Hizbullah qruplaşması deyir ki, Qəzadakı qətliam və soyqırım aktı onlar belə adlandırırlar. O dayandırılmayana qədər biz də öz hücumlarımızı dayandırmayacağıq və İsrail ordusunun qırıcıları Hizbullahın Livandakı hərbi obyektlərinə zərbələr endirib növbəti dəfə. Qırıcılar Hizbullahın Şeba rayonundakı hərbi strukturuna zərbə endiriblər. Eyni zamanda hava zərbələri Aytarun və Markaba rayonlarında daha iki hərbi belə deyək qurğuya, həmçinin Aytarun rayonunda terror infrastrukturuna və Et-Tir rayonunda İsrail ərazisinə atəşə tutmaq üçün istifadə edilən buraxılış qurğusuna məhz endirilib. Bu cür deyilir İsrail ordusunun açıqlamasında. Hərbiçilər həmçinin Hizbullahın Livanın cənubundakı Hula bölgəsindəki hərbi birləşməsinə daxil olan terrorçuları aşkar ediblər və bundan sonra İsrailin qırıcı həmin struktura zərbə endirdikləri bildirilib. İtkilərlə bağlı Hizbullah
qruplaşmasının itkiləri ilə bağlı hələ ki bir məlumat açıqlanmayıb, amma mütəmadi olaraq daha dəqiq desək 7 oktyabr 2023-cü il tarixindən, yəni Həmasın qruplaşmaların Kibbutz Beri ərazisinə, İsrailin ərazisinə keçərək oradakı insanlara hücum etməsi və oradakı İsrailləri girov kimi qəzaya aparmasından sonra bu müharibə başladı və həmin andan etibarən bir gündə, bir saatda olsa belə İsrail ordu öz bombardmanını, raket hücumlarını dayandırmadı. Təbii ki, nəticədə xeyli sayda isə insan həyatını itirir və bununla belə digər ölkələr də prosesin bir parçası olublar. İstəsələr də, istəməsələr də bu ölkələr arasında Suriya var, İraq var, Ərəb ölkələri var və təbii ki, Livan əsas ölkələr, eyni zamanda Yəməni də vurğulasaq yerinə düşər. Çünki Yəmənin husiləri də Qırmızı dənizdəki hücumlarını davam etdirirlər və onların da istədikləri məhz budur, müsəlmanların girovlarının azad edilməsi, fələstinlərin dərhal qəza bölgəsinə qaytarılması və eyni zamanda da ki, o qəzada baş verən bombardmanın dayandırılması, çünki rəqəmlər kifayət qədər dəhşətlidir. Və Ermənistanla bağlı da bir məlumatı diqqətinizə çatdırmaq istəyirəm ki, aprelin 19-undan rəsmi İrəvanla rəsmi Bakı arasında delimitasiya, demarkasiya prosesinə başlandığını elan olunandan bəri həmin ərazilərdə Tavuşdan başlayan yürüyüş İrəvana kimi gəlib çatıb və keşiş Baqrat Qassanyan deyir ki, biz Nikol Paşinyanı istefaya göndərməyənə qədər dayanmayacağıq. Ermənistan polisi aksiyaçılara xüsusi vasitələrin tətbiqi ilə bağlı artıq elan da verib, deyir ki, o hazırlıqlar aparırsınız ki, həmin o hazırlıqların tez bir zamanda bitməsini gözləyirik. Polis, Ermənistan polisi bu cür deyir, yoxsa biz xüsusi vasitələrdən istifadə edəcəyik. Eyni zamanda orada əsas küçələrin bağlanması məsələsi də müzakirə olunur. İrəvanda etirazçılar Baqramyan prospektini bağlamaq və çadır qurmaq niyyətindədirlər. Polis söz növbəsində deyir ki, siz parlamentin işini məhdudlaşdırırsınız. Parlament binasından kənarda keçirilməlidir bu aksiyalar və belə deyə məlumatlara əsasən həmin o aksiyaları siz deyirdiniz ki, dinç aksiya olacaq. Bax, bu dinç aksiya çərçivəsində olmalıdır və heç kimin hüquqlarını tapdalamamalısınız. Bəli, nəticə etibarilə İrəvanda 4 gün dayanmadan, durmadan etiraz aksiyaları keçirməyi hədəfləyib etirazçılar. Baxaq, nəticə necə olacaq? Biz sefirimizi texnoxəbərlərlə davam etdiririk. İşğaldan azad edilən ərazilərdə yenidən qurma işləri davam edir. Bu il ərzində işğaldan azad edilən ərazilərdə məsələn bərpasına 9.903 milyard manat vəsait xərclənməsi planlaşdırılır. Bu 2023-cü ildə xərclənən vəsaitdən 68,4% çoxdur. Belə ki, 2024-cü ilin dövlət büdcəsinə təklif edilən dəyişikliklər qəbul edilərsə, bu il ərzində işğaldan azad edilən ərazilərimizə məhz həmin o 9 milyar 903 min manat vəsaitin xərclənəcəyi gözlənilir. Son olaraq mayın 28-ində Ağdamda Tağıbəyli, Gülüncə, Nəmirli və Şotlanlı kəndlərinin təməli qoyulub. Tağıbəyli kəndinin layihələndirilməsi məhz 255,31 hektar ərazidə gerçəkləşir və Gülüncə kəndinin ərazisi isə 388,44 hektardır. Və Nəmirli kəndinin layihələndirilən ərazisi isə 211 hektardır. Şotlanlı və Umudlu kəndlərinin layihələndirilən ərazisi isə 197,4 hektardır. Ağdam, Füzuli və Xocavənd rayonlarında bərpa tikinti işlərini son vəziyyəti ilə bağlı studiyamızda müzakirəmiz olacaq və Ağdamda, Füzulidə, Xocavənd rayonlarında bərpa tikinti idarə etmə xidmətinin mətbuat xidmətinin rəhbəri Leyla Sarabi studiyamızın qonağıdır. Leyla xanım, salam, xoş gəlmişsiniz.
gəlmisiniz. Sabahınız xeyir, xoş gəldiniz. Leyla xanım, çox xoş xəbərlər hər an biz həm dövlət başçısının səfərlərindən görürük, həm mütəmadi mətbuatda gedən açıqlamalardan görürük ki, Qarabağımız günü-gündən çiçəklənir, gözəllənir, abadlaşır və hətta deyərdik ki, elə Prezident İlham Əliyev də hər zaman bunu vurğuluyur ki, əvvəlkindən daha gözəl olacaq və artıq orada işlər həm davam edir, həm də yeni işlərin təməli qoyulur. İstərdim, elə biz başlayaq Sarcalı, Xıdırlı və Kəngərli kəndlərindən ki, oradakı son yenidən qurma işləri ilə bağlı ən son məlumatları işləyək. Buyurun. Əlbəttə. Doğru vurğuladınız. Cənab Prezidentimiz Müzəffər Əli Başkomandan İlham Əliyevin də dediyi kimi Qarabağımız gün-gündən abadlaşır, gözəlləşir və bu o qədər sürətlə baş verir ki, o qədər möhtəşəm şəkildə baş verir ki, buna həm heyrətlənməmək mümkün deyil. Bugün Ağdamda da, Füzulidə də, Xocavənddə də bərpa quruculuq işləri, həmçinin müvafiq ərazilərə köç davam etməkdədir. Sarıcalı, Xıdırlı və Kəngərli kəndlərində Ağdamın artıq fərdi evlərin tikintisi davam edir. Həm Kəngərlidə, həm Xıdırlıda, həm Sarıcalıda bu işlər yüksək sürətlə davam etməkdədir. Belə ki, Xıdırlıda 719 fərdi evin, Sarıcalıda 203 fərdi evin, Kəngərli kəndində isə 292 fərdi evin tikintisi davam etməkdədir hazırda və bu tikintinin ilkin mərhələsində olan belə deyək tikintilərdir, evlərin tikintisidir və bundan əlavə tikintilər tamamlandıqdan sonra, evlərin tikintiləri tamamlandıqdan sonra burada infrastruktur obyektlərinin də qurulması nəzərdə tutulur. Bura həm məktəb, həm bağça, klub icma mərkəzi, inzibati binalar və digər obyektlər daxildir. Bundan əlavə də alternativ enerji mənbələrindən də burada geniş istifadə olunması nəzərdə tutulub və eləcə də yol infrastrukturu və mərkəzi kommunikasiya sistemi də yaradılacaq. Təbii ki, sözünüzə qüvvət, həqiqətən də bizim əhalimizin, həmvətənlərimizin 30 illik işğaldan sonra bu ərazidə indi biz fonda da görürük, həm dağılmış binalar var, həm yenidən tikilən binalar var və bu da Azərbaycan maraqlı təzaddır. Bəli, dövlətinin elə fərqidir ki, biz nə istəyirik, onlar nə istəyirdilər. Və istərdim yaşıllıqlara da toxunaq, çünki təəssüflər olsun ki, həm də ərazilərimizdə ekoloji terror törədilib, yaşıllıqlar tamamilə məhv edilib. Və yeri gəlmişkən bir məqama toxunum. Mən çəkilişlər aparan zaman orada bir belə deyək, təəssüf edici məqama şahidlik etmişdim. Orada bizə açıqlama verəndə müsahiblərimizdən biri demişdi ki, ağacların diblərinə belə minalar bastırıblar ki, bu ərazidə, yəni həmin yerdən bir də ağac bitməsin. Bəli. Yaşıllıqlarımız və yaşıllıqların bərpası istiqamətində hansı işlər edir? Əlbəttə, doğrudur vurğuladığınız kimi, nəinki bizim mədəni obyektlərimiz, nəinki evlərimiz, ocaqlarımız, nəinki tarixi obyektlərimiz, nəinki insanlarımızın həyatı belə deyək, terrora məruz qalıb, eləcə də təbiətə düşmən işğal dövründə çox böyük zərər vurub, ekoloji terror, yəni bu ərazilərin hər bir addımında işğaldan azad edildikdən sonra hər bir səfərimiz zamanı görürdük ki, burada ekoloji yəni terror o qədər güclü şəkildə baş vermişdi ki, insanın təbiətə də həqiqətən yazığı gəlirdi ki, bu insanlarla yanaşı canlı təbiəti də məhv etməyə çalışıb düşmən bizim torpaqlarımızda. Bugün qarşıya qoyulan məqsədlərdən, prioritet məqsədlərdən biri də burada yaşıllıqları bərpa etməkdir. Bura yaşıllığı geri qaytarmaqdır ki, Ağdamda da Meşə Parkının, həmçinin Mərkəzi Parkın və digər ərazilərimizdə də təbii ki, yaşıllıqların burada yaradılması buna bariz nümunədir. Bir də bir məqama da toxunaq, bəli. Çünki Cənab Prezident, eyni zamanda birinci vitse-prezident Mehriban Əliyeva birlikdə səfər edən zaman biz çox şahidlik edirik buna ki, ora köçüb yaşayan bizim həmvətənlərimizlə söhbət zamanı o baş planın təqdimatında, ümumiyyətlə yenidən qurma proseslərində hər zaman onlara da sual verir. Xoşunuza gəlirmi və yaxud da hansı istəkləriniz var? Bax, bu məqamlar da diqqətə çəkilir. İstərdim bir növ bizim orada yaşayan həmvətənlərimizin rəyini sizdən eşidək. Yəni, onlarla həm söhbət olan zaman onların yenidən öz el obalarına qayıdıb yaşaması necə bir təəssüratdır? Onların yeni evləri, yeni yaşıllıqları, yeni inzibati binaları haqqında nə düşünürlər? Ümumiyyətlə, təəssüratları nədir? Əlbəttə. Artıq bildiyiniz kimi, ötən ildən etibarən elə cari il ərzində də bizim Füzuli şəhərinə, Füzuli şəhərinin işğaldan azad olunmuş ərazisinə, mərkəzdə çox mənzilli binalara 822 ailə köçüb bugünədək. Və bu isə 3132 nəfərdir.
deməkdir ki, bu əhali artıq orada yaşayırlar, burada məskunlaşıblar. İnanın ki, onların hər birinin taleyi bir maraqlıdır, bir maraqlı belə deyək ssenaridir, bir maraqlı taleyidir həyatdır. O üzgün, uzun müddətli məcburi köçkün həyatından sonra onlar geri qayıdıblar. Öz övladları ilə, öz nəvələri ilə bura geri qayıdıblar. Olduqca gözəl mənzillərə, olduqca gözəl şəraitdə yaşayırlar hazırda və öz vətənlərindədirlər, öz torpaqlarındadırlar. Əsas olan da budur. Onların hər birinin gözündən siz yəqin ki, səfər etmişsiniz oralara. Səfər edəndə görəcəksiniz ki, hər birinin gözündə bir xoşbəxtlik, bir vətənə qayıtmaq sevgisi, sevinci mütləq ki var. Biz indi ağalının görüntülərini görürük buradan və yeni müasir standartlara uyğun tikilən Zəngilanın ağalısına elə bax bu parkı diqqət çəkək. O parkda çəkilişlər aparan zaman hər bir həmvətənlimiz orada yaşayan yaxınlaşır və müsahibə vermək istəyir. Öz sevincini efir vasitəsilə ötürmək istəyir digər hələ köçməmiş vətəndaşlarımıza və kifayət qədər də çox qürur verici, maraqlı görüntülərdir. Və bir neçə müddətdir ki, biz 4 kəndin müzakirəsini aparırdıq və nəhayət ki, Azərbaycanın siyasi iradəsi ilə bir güllə belə atılmadan həmin o 4 kəndimiz Azərbaycana təhvil verildi. Necə ki, olmalıydı Cənab Prezident İlham Əliyevin siyasi iradəsi, xarici siyasəti nəticəsində məhz bu baş verdi və həmin o 4 kəndlə bağlı planlar nədən ibarətdir? Buyurun. Əlbəttə, may ayının 28-də bildiyiniz kimi Cənab Prezidentimiz İlham Əliyev həmin o 4 kəndin artıq təməlini qoydu. Bu kəndlər Tağbəyli, vurguladığınız kimi siz də Tağbəyli, Güllücə, Nəmirli və Şotlanlı kəndləridir. İşğal dövründə də hər birimiz valideynlərimizdən eşitmişdik o kəndlərin adını, amma şükür ki, bugün işğaldan azad edilən vətənimizdə həmin kəndlər bərpa olunacaq, tikiləcək, qurulacaq və öz sakinlərini qarşılayacaq. Tağbəyli kəndi haqqında danışmaq istəyirəm sizə. Tağbəyli kəndi Tağbəyli və Suma kəndlərinin ərazisindən ibarət olacaq. Burada 78,5 hektar ərazi layihələndiriləcək tikintinin ilkin mərhələsində və 108 fərdi ev tikiləcək. Həmçinin təbii ki, məktəbi də olacaq, bağçası da olacaq, infrastruktur obyektləri də qurulacaq, burada qazanxana olacaq, klub icma mərkəzi, park, bayraq meydanı, kənd meydanı və ümumiyyətlə yaşamaq üçün demək olar ki, bütün şərait yaradılacaq. Bundan sonra Güllücə kəndi haqqında məlumat verim sizə. Güllücə kəndi də Güllücə və İlxıçılar kəndinin ərazisini özündə ehtiva edəcək. Və tikintinin ilkin mərhələsində burada da 225 hektar ərazi layihələndiriləcək, 113 fərdi ev tikiləcək. Həmçinin 480 şagird yerlik məktəb və 120 yerlik uşaq bağçası da olacaq. Yenə vurguladığım kimi bu kənddə də infrastruktur obyektləri, klub icma mərkəzi, çörək sexi, bazar, park, təbii ki, bütün bizim kəndlərimizdə, bütün yaşayış obyektlərimizdə parklar qurulur, parklar tikilir, bayraq meydanları olur, bayraq meydanı da olacaq. Nəmirli kəndinin ərazisi də demək olar ki, 50,22 hektar ərazi layihələndiriləcək və burada da evlərin tikintisi, 179 evin tikintisi nəzərdə tutulur. Həmçinin burada da dediyim kimi 528 şagird yerlik məktəb, eləcə də bağça olacaq. Həmçinin Nəmirli kəndinin ərazisi Nəmirli və Şurabad kəndlərinin birləşməsindən layihələndiriləcək. Yəni, bu birləşmə layihələndiriləcək. Şotlanlı kəndi, sonunda Şotlanlı kəndi haqqında danışmaq istəyirəm. Şotlanlı və Umudlu kəndinin ərazisindən ibarət olacaq. 51 hektardan artıq ərazi burada layihələndiriləcək və burada da dediyim kimi çox gözəl evlər də tikiləcək. Fərdi evlərin də tikintisi nəzərdə tutulur. Həmçinin məktəb binası, bağça binası, qazanxana, infrastruktur qurumlarının obyektləri də olacaq. Leyla xanım, sözünüzə qüvvət. Biz indi monitorda da bu əksini tapıb və süjetlərdə, reportajlardan Prezident İlham Əliyevin səfərləri çərçivəsində təqdim olunan görüntülərdən görürük ki, Azərbaycan dövləti öz hesabına, öz gücünə bunların hamısını ərsəyə gətirir və qısa vaxt ərzində, hətta qoyulan müddətdən, hədəfə alınan müddətdən daha tez bir vaxtda ərsəyə gətirilir. Və istərdim, təbii ki, bizim bu prosesdə qardaş ölkələrimiz, dost ölkələrimiz də var. Füzulidəki məktəbə diqqət çəkək. Çünki orada qardaş ölkəmiz, bəli, buyurun, onunla bağlı son məlumatları, ümumiyyətlə orada şagirdlərin təhsili, düzü təhsil prosesi artıq bitir, az qalıb iyunun 15-nə qədər, amma yenə də təəssüratlar və məktəbin tikintisi, buyurun.
Elə bu il ilk tədris ilini deyək ki, başa vurur artıq Mirzə Uluqbəy adına məktəb. Mirzə Uluqbəy adına bir sayılı orta məktəb Özbəkistan Respublikası tərəfindən Azərbaycana hədiyə olunmuş çox gözəl təhsil obyektidir. Ümumiyyətlə, bizim ərazilərimizdə cənab prezidentimizin tapşırıqlarına, müvafiq sərəncamlarına əsasən də təhsil infrastrukturu da çox gözəl şəkildə qurulmaqdadır bütün ərazilərimizdə, işğaldan azad olunmuş ərazilərimizdə. Çünki təhsil millətin gələcəyidir, təhsil bizim övladlarımızın gələcəyi deməkdir. Mirzə Uluqbəy adına məktəbdə çox gözəl, olduqca möhtəşəm məktəbdir. Burada ən son texnoloji yeniliklərlə təmin olunub. Nəinki Azərbaycanın, bizim jurnalistlərimiz də bilirsiniz, ora çox səfər edir, xarici delegasiyaların səfəri baş tutur. Hər kəs bu məktəbi görəndə zövq alır və bu məktəbdə nəinki təhsillə bağlı bizim bir sıra digər tədbirlərimiz də baş tutur. Elə yaxın günlərdə də məktəbin ilk, belə deyək ki, bu məktəbdə ilk dəfə yay tətilinə keçid olacaq. Bəli, məzunlarını qarşılayacaq ilk dəfə. Və biz təbii ki, qardaş ölkələrdən danışırıq. Bu sıralarda türk dili dövlətlərin ölkələrinin ilk pillələrdə dayanması bizim üçün də qürur vericidir. Ümumiyyətlə, həm Prezident İlham Əliyev, həm Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğan, daha sonra Qazaxıstanın Prezidenti Kasım-Comart Tokayev, Qırğızıstanın Prezidenti, Özbəkistanın Prezidenti mütəmadi olaraq ard-arda hətta deyərdik ki, işğaldan azad olunan ərazilərimizə bəli səfər etdilər. Belarusiyanın Prezidenti Lukaşenko gəldi və həm o ölkələrin Azərbaycana hədiyyəsinə, və Azərbaycanın qardaş ölkənin yanında olmasına bir növ diqqət çəkməyinizi istərdim. Orada tikilən incəsənət mərkəzlərini, mədəniyyət mərkəzlərinə, uşaq incəsənət mərkəzi var idi orada. Həm ona, həm də ümumiyyətlə proseslərin gedişatı ilə bağlı, hazırda hansı mərhələdəyik, onunla bağlı son məlumatı verək. Çox doğru vurguladınız. Elə Qazaxıstan Respublikası tərəfindən Kurmanqazi adına uşaq yaradıcılıq mərkəzi. Onun da açılışı baş tutdu. O da çok güzel bir yaradıcılıq mərkəzidir ki, Füzulidə yaşayan, Füzulidə təhsil alan uşaqlarımızın, övladlarımızın məktəbdən kənar peşə seçimində onların maraqlarını təmin etmək məqsədi ilə yaradılmış çox gözəl bir qurumdur. Həmçinin də Xıdırlı kəndində də Qırğızıstan Respublikası tərəfindən hədiyə edilən məktəbin də təməli qoyuldu bu yaxınlarda. Bəli, təhsil infrastrukturu da demək olar ki, çox böyük sürətlə öz vətənimizə, Qarabağımıza geri qayıtmaqdadır. Leyla xanım, biz indi müzakirə edirik. Həqiqətən də o əldə etdiyimiz, hardan hara gəldiyimiz nəticələri görəndə həm qürur duyuruq, həm sevinirik. Həm də ki, həm vətənlərimizin o tez bir zamanda ərazilərimizə qayıdıb yaşamasının təmin olunması istiqamətində xeyli işlər görülür və bu prosesdə qardaş ölkələrimizin də yanımızda olması bizi sevindirir. Leyla xanım, çox sağ olun. Təşəkkür edirik ki, həm yeni informasiyalarımızı verdiniz, həm ümumiyyətlə əldə olunan informasiyalarla mərhələləri izləyicilərimizin diqqətinizə çatdırdınız. Təşəkkür edirik, çox sağ olun. Minnətdarım. Qeyd edim ki, müsahibimiz Leyla Sarabi ilə birlikdə biz Qarabağdan danışdıq, işğaldan azad olunan ərazilərimizdəki yenidən qurma prosesindən danışdıq və təbii ki, 30 illik işğaldan sonra həmvətənlərimizin o yerlərə, el obalarına qayıdıb yaşamasından və bizim qərb qonşularımız təəssüflər olsun ki, həm də ekologiyamıza zərər vurub, ekoloji terror törədib. İndi isə Azərbaycan dövləti həm də o ərazilərdə yaşıllığın bərpası istiqamətində işlər gedir. Bax, bu son mərhələləri müzakirə etdik. Efrimizi günün xəbərləri ilə davam etdiririk. Zaxarova, Rusiya Xarici İşlər Nazirliyi Buça şəhərindən sonra Ermənistan Xarici İşlər Nazirliyinə etiraz notası göndərib. Bunu Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarova News.ru saytına açıqlamasında deyib və onun məlumatına əsasən Ermənistan nümayəndə heyəti Buçaya səfər etdikdən sonra Rusiya Xarici İşlər Nazirliyi erməni həmkarlarına etiraz notası göndəriblər. Onun sözlərinə görə Moskva erməni nümayəndələrinin Ukraynanın bu şəhərinə səfərini qeyri-dost addım kimi qiymətləndirir. Eləcə də Rusiya ünvanlanan qəbul edilməz bəyanatlar və Kiyevə humanitar yardımın göstərilməsi kimi qiymətləndirilməz prosesləri Rusiya tərəfi belə qiymətləndirib və
Zaxarova deyib ki, biz paytaxtın Nur-Nurk İnzibati Dairəsinin rəhbərləri Tigranter Marqanyanın və Ermənistanın diplomatik missiyasının rəhbəri Vladimir Karapetyanın Buça şəhərinə səfərini rəsmi İrəvanın açıq-aşkar qeyri-dost addımı kimi qiymətləndiririk. Biz onların Ukrayna Silahlı Qüvvələrinin ehtiyaclarına yardım ötürməsindən və orada Rusiyaya qarşı qəbul edilməz bəyanatlarından narahatıq. Və Ermənistan Xarici İşlər Nazirliyinə etiraz notası göndəririk deyib Zaxarova. Və təbii ki, bu proseslər fonunda bir daha Rusiya ilə Ermənistan arasındakı vəziyyətin gərginləşməsi müzakirə olunub. Və Zaxarova xatırladıb ki, Ter Marqanyan qərb yönümlü Respublika Partiyasının sədri Aram Sarkisyanın müttəfiqidir. Ona görə də onun reaksiyası tamamilə başa düşüləndi. Zaxarova həmçinin Ermənistan iqtidarının bu cür bəyanatlarla uzlaşmasından təəssüfləndiyini də bildirib və deyir ki, bu Rusiya tərəfinin rəsmi mövqeyidir. Məhz həmin şəxslərin Buçaya səfər etməsi, Ukraynaya dəstək göstərməsi və rəsmi Kiyevə dəstək göstərməsi bizimlə olan dost-qardaş münasibətlərinin pozulmasına gətirib çıxara bilər. Və eyni zamanda da digər məlumatlara keçmək istəyirəm ki, digər məlumatlar nədən ibarətdir və son məlumatlara əsasən Türkiyədə 20 əyalətdə əməliyyat keçirilib. Bilirsiniz ki, Türkiyə elə bir dövlətdir ki, elə bir ölkədir ki, qardaş ölkə. Türkiyə hər zaman terrorla mübarizə tədbirləri aparır və bu tədbirləri günü-gündən də gücləndirir və son məlumatlara əsasən Türkiyənin məhz belə deyək, xeyli əyalətində, 20-dən çox əyalətində 157 nəfərin saxlanılması ilə nəticələnən bir əməliyyat keçirilib və bu barədə Türkiyənin Daxili İşlər Naziri Ali Yerlikaya X sosial şəbəkə hesabında yazıb və onun yazdığına görə məhz narkokuryerlərin saxlanılması üzrə əməliyyat ölkənin 50 əyalətində təşkil olunub və artıq yay ayları gəldi və təəssüflər olsun ki, bu xəbərləri eşitməyə məcburuq. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə Bakıda bir nəfər dənizdə batıb. Bakı şəhər Pirallahı rayonunun Dübəndi yaşayış massivinin yaxınlığında dənizə bir nəfərin batması qeydə alınıb. Hadisə yerində Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc xilas ediləcəkləri məhz axtarış yerinə cəlb olunublar. Təəssüflər olsun ki, yay aylarında bu cür xəbərlərin eşidilməsinə biz tez-tez şahidlik edirik. Maksimum ehtiyatlı olmaq lazımdır. Hətta dəniz sezonu belə açılmayıb, hətta monitorinqlər belə bitməyib. Təəssüf olsun ki, bu cür hallardan qaçmaq lazımdır. İndi isə efirimizi iqtisadiyyat xəbərləri ilə davam etdiririk. Bəli, New York'un əmtə birjasında təbii qaz olan futures kotirovkalarının qiyməti artıb. İyulda çatdırmaq şərti ilə təbii qaza olan futureslərin qiyməti 1 milyon BTU-ya görə isə 1,6% artaraq 2984 dollar təşkil edib. Və London qitələrarası birjasında keçirilən ticarət əməliyyatlarının gedişində Brent neftinin ixracına dair 2024-cü il avqust müqaviləsinin dəyəri 0,26% artaraq bir barilə görə 79 dollar 83 sent təşkil edib. New York'un əmtə birjasında bu ilin iyulunda ixrac edilməklə olan WTI markalı neftin bir barilinin qiyməti isə 0,23% artaraq bir barilə görə 75 dollar 70 sentə bərabər olub. Və indi isə keçmək istəyirəm bugünün valyuta məzənlərinə ki, hazırda bizdə monitorlarda da o rəqəmlər təqdim olunub. ABŞ dollarının məzənnəsi dəyişməyərək 1 manat 70 qəpik təşkil edib və manat əsas ticarət tərəfdaşlarının valyutalarına nisbətdə bahalaşıb. Və 1000 Rusiya rubli 19 manata kimi 1000 Türkiyə lirəsi 52 manat 30 qəpiyə qədər ucuzlaşıb. Avro isə 1 manat 82 qəpiyə qədər düşüb və burada da elə həmin rəqəmlər təqdim olunub kifayət qədər
iqtisadiyyatda bəzi rəqəmlərin artmasını, azalmasını, bahalaşmasını və yaxud ucuzlaşmasını son vaxtlarda tez-tez şahidlik edirik və vaxt Ermənistan gündəmindir. Buçaya səfər edən İrəvanın Nor-Nork rayonunun rəhbəri, Qərb yönümlü Respublika Partiyasının siyasi şurasının üzvü Ter Margaryan qərara gəlib ki, Rusiyanın rəsmi nümayəndəsinə məhz o cavab verməlidir. Xarici İşlər Nazirliyi Mariya Zaxarova etiraz notası ilə çıxış etmişdi və bir neçə dəqiqə bundan əvvəl mən həmin o xəbərdarlığı və nota ilə bağlı xəbəri diqqətinizə çatdırdım. Və o mesajını sosial şəbəkədəki səhifəsində yazmışdı. Bundan əvvəl Zaxarova Newsru-ya bildirmişdi ki, Rusiya Xarici İşlər Nazirliyi paytaxtın Nor-Nork İnzibati Dairəsinin rəhbəri və Ermənistanın səfirinin Ukraynanın Buçasına səfəri ilə bağlı Ermənistan Xarici İşlər Nazirliyinə etiraz notası göndərib. Rusiya Xarici İşlər Nazirliyi Ukrayna Silahlı Qüvvələrinin ehtiyaclarına yardımın ötürülməsindən və orada Rusiyaya qarşı qəbul edilməz bəyanatlarından da narahatdır. Görüşlərimdə mən əmin oldum ki, Rusiya Ukraynanı məğlub edə bilməz deyə Ter Margaryan yekunlaşdırıb bu cür öz fikrini və o həmçinin əlavə edib ki, lazım gələrsə yenidən Buçaya getməyə hazırdır. Bundan əvvəl Ermənistan nümayəndə heyətinin mayın 31-də Ukraynaya səfərindən sonra Vilayət Şəhər Şurasının saytında Ter Margaryanın sözləri ilə belə bir açıqlama yerləşdirilmişdi. İrəvan şəhəri və Nor-Nork rayonu həmişə Buça və digərlərini dəstəkləyəcəklər. Və burada elə Rus ölkəsinin, Rusların və Rusiyanın təcavüzünü bir növ işıqlandırmışdı, diqqətə çatdırmışdı ki, Rusiya Ukraynaya təcavüz edir və həmin o icmalara mövzusuna da toxunmuşdu. Baxaq, nəticədə yenə Rusiya ilə Ermənistan arasındakı münasibətlər gərginləşəcəkmi, müşahidə edəcəyik bunu. Və növbəti bir xəbərə keçmək istəyirəm ki, həmin xəbər də Ermənistandakı aksiyalarla bağlıdır. Vətən naminə Tavuş hərəkatının lideri arxiyepiskop Baqrat Qalstanyan İrəvanda keçirilən mitinqdə vətəndaşları 4 günlük fasiləsiz etiraz aksiyalarına çağırıb. Onun sözlərinə görə hətta minlərlə insanın axşam yığıncaqlar vasitəsilə hakimiyyəti tərk etmək mümkün olmadığını deyir. Amma məsələ başqa cürdə həll oluna bilər deyib Baqrat və sabahdan, yəni sabahdan başlayaraq 4 gün fasiləsiz işə getmədən, istirahət etmədən, yatmadan küçədə olub öz iradəmizi təsdiq edib problemi həll etməliyik, deyir Qalstanyan. Və Qalstanyanın mütəmadi olaraq çıxışları, ki bu aprelin 19-undan başlayıb bu çıxışlar və bunu da vurğulamaq yerinə düşər ki, Xunta rəhbərləri, Köçəryan Sarkisyan cütlüyü də Baqrata dəstək olurlar və Baqrat qeyd edir ki, müxalifət fraksiyaları hökumətin istefası və yeni nazirlər kabinetinin formalaşdırılması tələbi ilə iyunun 11-də saat 16:30-da parlamentin iclasına təşəbbüs göstərməlidirlər. Eyni zamanda hərəkat bu təşəbbüsü qoşulmaq üçün müraciət təkcə müxalifət deyil, iqtidar fraksiyasına da müraciət edir. Deyir ki, biz Məsəl üçün, Nikol Paşinyanı istefaya tək müxalifət yox, eyni zamanda iqtidar da göndərməlidir. Bundan sonra etiraz hərəkatının lideri qeyd edib ki, xalqın tələbi ilə parlament hökumətinin istefasını təsdiq edəcək və arxiyepiskop bütün sahibkarlara, o cümlədən bu hərəkatdan əvvəl həmişə hakimiyyət dəyişikliyindən danışan tanışlarına da müraciət edib və deyib ki, mən burada çox az adam gördüm, amma onlar yəqin ki, gizli fəaliyyət göstərməyə çalışırlar, amma bizim hələ də bir-birimizin gücünün, gözünün önündə olmalıdır və gücünə ehtiyacı var və vaxtımız olacaq ki, biz söhbət edək. Qalstanyan bax bu cür bildirib öz açıqlamalarında o iş adamlarını bu proseslərə çağırıb və deyib ki, böyük investisiyalara baxmayaraq, itirilən Qarabağ, başına gələnlərə baxmayaraq bu proseslərə cəlb olunmalıdır. Biz bilirik ki, orada xeyli sayda pul itirmişsiniz, amma bunlara baxmayaraq gəlin bizə qoşulun, sahibkarları çağırıb bax bu cür öz fikrincə o düşünür ki, sahibkarlar əgər gəlib etiraz aksiyalarına qoşulsalar, onlar Nikol Paşinyanı istefaya göndərə biləcəklər. Və Baqrat deyir ki, əgər sən öz mülkünü canından, namusundan və səni qidalandıran vətəndən üstün tutsan, Ermənistanla eyni şey olacaq. Çünki sövdələşməni bu xalqın köməyi ilə edirsən, deyib Qalstanyan bir növ Nikol Paşinyana müraciət edib və arxiyepiskop həmçinin siyasi qüvvələri proseslərdən daha fəal iştirak etməyə çağırıb. Deyib ki, siyasi qüvvələr mənim yanımda
yanımda deyillər. Bəli, haradasa dəstək olduqlarını göstərirlər, amma gəlsinlər, biz birlikdə yürüş edək, gedək parlamentin binasına, orada çadırlar quraq. Və açıqlamasında deyib ki, bir anlıq unudun Allah rızası üçün, dövlətimiz üçün, vətənimiz üçün, haqq və ədalətimiz üçün bütün siyasi maraqlar, cərəyan edən hadisələr, müxtəlif yanaşmalar da bir bütöv, bir ürək, bir şəxsiyyət, bir iradə kimi olmalıdır, deyir vətən uğrunda o Tavuş hərəkatının lideri Baqrat. Və digər bir xəbərə keçək ki, o da elə Baqratla bağlıdır. Vətən uğrunda Tavuş hərəkatının lideri arxiepiskop Baqrat Qasyan bildirir ki, bir qrup etirazçı Ermənistan parlamentinin deputatı Qarnik Danielyanla birlikdə Milli Assambleyanın binası yaxınlığında qalacaq. Və qalanları isə Baqramyan prospekti ilə yürüyüşü davam etdirəcək. Bu, ötən gecə baş verib, gecə saat 1 radələrində təxminən. Bundan əvvəl polis yürüyüş iştirakçılarının yolunu kəsmişdi. Onlara küçəyə dönməyə, yəni həmin o küçədən çıxmamağa çağırmışdı ki, biz sizə bu küçəni icazə vermişik, orada öz etirazlarınızı keçirin. Lakin sonra Dəmirçanyan Ermənistan parlamentinin yaxınlığında yerləşən küçənin də bağlanılmasına şahidlik etdi etiraz aksiyacı iştirakçıları, yəni orada həm jurnalistlər, həm parlament üzvləri. Və arxiepiskop təhlükəsizlik güclərindən etirazçılara bundan sonra nə edəcəklərinə qərar vermək üçün 15 dəqiqə vaxt vermələrini istədi. Vaxt keçdikcə daha sonra etiraz hərəkatının liderinin qərarını açıqladı. İnsanların bir qismi Qarnik Danielyan yanında qalacaqlar, qalanlarımız isə Baqramyan prospekti ilə yürüyüşü davam etdirəcək dedi və elə də etdi. Və Praşyan küçəsinə dönüb digər tərəfdən Dəmirçanyan küçəsinin yaxınlığında Qasanyan özünə bir qrup adam toplayaraq getdi. Belə, Ermənistanın Milli Assambleyasının qanunla müəyyən mühafizəsi altında olan binaların siyasi da daxil edilib və yeni parlamentin belə deyə, normal işinə mane olmaması üçün müəyyən məsafədə aksiyalar keçirilməlidir ki, o xəbər də polisin, yəni Ermənistanın polisinin Daxili İşlər Nazirliyinin bəyanatı var idi və bu barədə polis nümayəndəsi Vətən uğrunda Tavuş hərəkatının tərəfdarlarına bildirdi. Bundan əvvəl polis yürüyüş iştirakçılarının yolunu kəsmişdi, xatırlayırsınızsa və onlara küçəyə dönməyə qadağan etdiyini açıqlamışdı ki, həmin o küçədə kənara çıxmayın və indi isə parlamentin belə deyək işinə mane olmamağa çağırdı öz növbəsində Ermənistanın Daxili İşlər Nazirliyi və proseslər fonunda Baqratın gücünün zəiflədiyinə şahidlik edirik. Bu bir mənalıdır və onun gücünün belə deyək zəifləməsi məhz onunla bağlıdır ki, adam sadəcə olaraq haqsızdır. Həmin ərazilər ki, 4 kənd ki var, Azərbaycana təhvil verildi. O 4 kənd təbii ki, Azərbaycanın öz kəndi idi. Hüquqi cəhətdən, tarixi cəhətdən, hansı cəhətdən istəyirsinizsə, onu məhz açıqlasaq, faktlarla təqdim etsək, ora Azərbaycanın əraziləri idi ki və nəticə itibarilə Azərbaycana təhvil verildi. Və həmin andan etibarən, aprelin 19-undan etibarən Baqrat niyəsə, o missiyanı öz üzərinə götürdü və yürüyüş edəcəyini açıqladı və indi isə o yürüyüşlər düz İrəvanın mərkəzində davam edir. Və bir daha vurgulamaq istəyirəm. Baqrat deyir ki, Nikol Paşinyan istefaya getməlidir. Baqrat deyir ki, o olmalıdır başnazir və yaxud da onun sözünü deyən bir şəxs olmalıdır. Köçəriyan Sarkisyan cütlüyü Baqrata dəstək olur və deyir ki, Baqrat əgər kimi namizəd görsə, biz o şəxsə dəstək olmağa hazırıq. Proseslər fonunda diasporanın da gücləndiyini görürük və mətbuatda gedən açıqlamalardan əsasında buna bir belə deyək, bu qərar vermək olar, buraya gəlmək olar ki, diaspora, kilsə və eyni zamanda müxalifət Nikol Paşinyana qarşıdır. Nələr olacaq, necə olacaq? 4 gün sonra əgər ümumiyyətlə bu 4 gün apara biləcəklərmi ki, bu etiraz aksiyasını aparacaqlarmı Dəmirçanyan küçəsinin dönəcəyinə qədər gedə bildilər. Daha sonra nələr oldu?
Bu proseslər baş verəcəkmi? Ona şahidlik edəcəyi. Mən isə keçmək istəyirəm növbəti sujetimizə. Bakıda yerləşən Çəmbərəkənd Parkına. Səbail rayonu ərazisində yerləşir bu park və 2022-ci ilin iyunun 8-dən istifadəyə verilib. İndi bir çox paytaxt sakinlərinin sevimli istirahət güşələrindən birinə çevrilib bu park və Çəmbərəkənd Parkı haqqında daha ətraflı məlumatı əməkdaşımız Hülya Mirzəyeva verəcək. Gəlişi elə hamımıza xoş təsir edir. İstəyirik ki, maraqlı yerlərə gedib vaxtımızı daha səmərəli keçirək. Elə buna görə də bugün sizə paytaxt Bakıda yerləşən Çəmbərəkənd Parkından danışacağım. İstəyirəm ki, ilk olaraq sizə Çəmbərəkəndin tarixindən danışım. Bura 19-cu əsrin 40-cı illərində salınıb və buranın adının Çəmbərəkənd olması da təsadüfü deyil. Belə ki, bu sahə həm dairəvi, həm də hündür yerdə yerləşdiyinə görə Gövsvari kənd mənasını verən Çəmbərəkənd adlanıb. Bir çox paytaxt sakinlərinin sevimli istirahət güşələrindən birinə çevrilən Çəmbərəkənd Parkı paytaxtın unudulan bir ərazisində inşa edilib. Çəmbərəkənddə piyadalar üçün estakada üzərində 147 metr uzunluğunda körpü inşa edilib. Paytaxt sakinləri elə Çəmbərəkənd Parkında paytaxt Bakıya açılan möhtəşəm mənzərənin şahidi olurlar. Həsən Seyidbəyli küçəsində yerləşən bu parkda yaşıllaşdırma işləri aparılıb, həmçinin 1200 metr uzunluğunda piyada yolları salınıb. Paytaxt Bakının gözəlliyinə gözəllik qatan Çəmbərəkənd Parkının isə sahəsi 4 hektardır. Ərazidə 50 mindən çox müxtəlif növ kol, bitki və güllər əkilib. Şəhər mənzərəli 2 teras düzəldilib. Həmçinin müasir standartlara cavab verən fəvvarə inşa edilib. Bir sözlə, paytaxt sakinlərinin vaxtlarını daha səmərəli keçirilməsi üçün hər cürə şərait yaradılıb. Efrimizi iqtisadiyyat xəbərləri ilə davam etdiririk. Azərbaycanın çoxşaxəli xarici siyasətində əsas istiqamətlərdən biri də ərəb dövlətləri ilə əlaqələr təşkil edir. İyunun 7-sində Misirə səfər edən Prezident İlham Əliyevin bu səfəri ölkəmiz arasında münasibətlərin inkişafında yeni səhifə hesab edilir. Səfər çərçivəsində imzalanan sənədlər ölkələrimiz arasında əməkdaşlığın dərinləşdirilməsi üçün hüquqi bazanın daha da möhkəmləndirəcək. Hələ Sovet dönəmindən Azərbaycanla Misir arasında mehriban dostluq əlaqələr olub. Ölkəmiz müstəqilliyini bərpa etdikdən sonra bu əlaqələr kifayətcə yeni səviyyəyə və ümumiyyətlə keyfiyyətcə də yeni səviyyəyə yüksəlib və Ermənistan-Azərbaycan münaqişəsinin həlli məsələsində Misir Azərbaycanın ərazi bütövlüyünü həmişə dəstəkləyib və üzv olduğu beynəlxalq təşkilatlarda ədalətli mövqeyini daim müdafiə edib. Azərbaycanda ticarət, sənaye və xidmət sahələrində Misir investisiyaları ondan çox şirkət məhsə hesabına ərsəyə gəlir. Əlaqələrimiz turizm sahəsində də inkişaf edir. Son illər Misirdən Azərbaycana gələn turistlərin sayı 50% artıb. Eyni zamanda Azərbaycanla Misir arasında bir sıra mühüm sosial layihələr də həyata keçirilir. Elə bu haqda danışacağıq və Azərbaycanın belə deyək, ərəb ölkələri ilə bugünkü əlaqələrini studiyamızda müzakirə edəcək. Studiyamızın qonağı millət vəkili Ceyhun Məmmədovdur. Ceyhun Məmm, salam, xoş gəlmişsiniz. Salam, xoş gördük.
Elə verilişimizin əvvəlində qeyd etdiyimiz kimi Misirlə Azərbaycan əlaqələri bütün sahələr üzrə inkişaf edir və son proseslər fonunda həm Misir prezidentinin Azərbaycana səfəri çərçivəsində, həm sonuncu prezident İlham Əliyevin səfəri çərçivəsindəki Misirə bir sıra məsələlər müzakirə olundu və bir sıra məsələlər həm müzakirə olundu, həm sənədlər imzalandı. İstərdim bu yeni imzalanan sənədlərin keyfiyyətcə önəmindən söhbət açaq və bizim münasibətlərimiz bundan sonra hansı müstəvidə davam edəcək? Bəli, biraz bundan əvvəlsində qeyd etdiyiniz kimi uzun illərdir Azərbaycan-Misir əlaqələri sürətlə inkişaf edir. Misir o respublikalardandır ki, Azərbaycanın müstəqilliyini qısa müddətdə tanıdı və 1993-cü ildə Misirin Azərbaycanda səfirliyi fəaliyyətə başladı. 1994-cü ildə Ulu Öndər Heydər Əliyev Misirə səfər etdi. Eyni zamanda Cənab Prezident 2007-ci ildə səfər etmişdi və bu səfər əsnasında da bir sıra mühüm sənədlər imzalanmışdı və eyni zamanda biz xatırlayırıq ki, ötən ilin yanvar ayının sonunda Misir Prezidenti Azərbaycana səfər etmişdi və artıq bir neçə gün bundan əvvəl də biz Cənab Prezidentin Misirə səfər etdiyini gördük və Misir bütün platformalarda Azərbaycanın mövqeyini dəstəkləyir. Yəni, BMT çərçivəsində qoşulmama hərəkəti, İslam Əməkdaşlıq Təşkilatı və o baxımdan biz artıq Azərbaycan-Misir əlaqələrində yeni bir mərhələnin başlandığını söyləyə bilərik. Səfər əsnasında çox mühüm görüşlər keçirildi və bu görüşdə bir neçə mühüm məqam var. Onlardan biri eyni zamanda sizin qeyd etdiyiniz sənədlərin imzalanmasıdır. Yəni, burada ən önəmli məsələlərdən biri odur ki, bugün hər iki tərəf qarşılıqlı sərmayələrin yatırılmasında maraqlıdır. Yəni, burada söhbət ondan gedir ki, Misirin çox böyük bir əhalisi var, potensialı var və burada bu mənada biz sərmayələrin təşviqi ilə bağlı iki qurum arasında sənədlərin imzalanmasını qeyd etməli. Rabitə texnologiya sahəsində eyni zamanda burada biz bilirik ki, Misirin çox geniş logistika imkanları var. Yəni, Misir bugün müxtəlif dəhlizlər vasitəsilə dünyada geniş mal mübadiləsinin aparıldığı bir ölkədir və bugün Azərbaycan da bu istiqamətdə Misirlə əməkdaşlıq edə bilər. Eyni zamanda kənd təsərrüfatı sahəsində biz bunu qeyd etməliyik. Neft, qaz sahəsində, ekologiya sahəsində burada onu qeyd etməliyik ki, Misir bir müddət bundan əvvəl COP27-yə ev sahibliyi etmişdi və onun çox böyük bir təcrübəsi var. Böyük bir tədbir idi və Azərbaycan bu təcrübənin öyrənilməsi, su ehtiyatlarının idarə olunması sahəsində, mədəniyyət sahəsində və eyni zamanda bir çox digər sahələrdə bizim əməkdaşlıq imkanlarımız var və eyni zamanda burada milli mənəvi dəyərlərlə də bağlı biz məsələni qeyd etməliyik ki, bugün Misir Azərbaycan da İslam dünyasının lider ölkələrindəndir və bu mənada bugün dünyada İslam həmrəliyinin gücləndirilməsi, möhkəmləndirilməsi prosesinə də hər iki ölkə öz töhfəsini verə bilər. Yəni, bununla bağlı Misirin də çox ciddi səyləri var və Azərbaycan da bu prosesdə fəal iştirak edir. Biz artıq növbəti aylarda bu qarşılıqlı səfərlərin təşkilini görəcəyik və ən önəmli digər bir məsələ isə müştərək komissiyaların fəaliyyətidir. Yəni, bu sənədlər imzalandı, amma bu sənədlər imzalandıqdan sonra birgə komissiyaların iclası keçirməlidir ki, onu da görüşdə Cənab Prezident və eyni zamanda Misir Prezidenti vurguladı və mən hesab edirəm ki, bu bizim üçün növbəti aylarda çox böyük əməkdaşlığın genişləndirilməsi üçün imkanlar yaradacaq. Cəhmən, biz sənədlərdən danışdıq. Təbii ki, mövzunu davam etdirəcək, amma COP29-dan danışmaq istəyirəm. Ümumiyyətlə, COP tədbirindən bir növ sualım bununla bağlıdır. Biz vuruladıq, COP27 keçirilmişdi Misirdə, Şarmanşıq şəhərində və kifayət qədərdə eləsində dediyiniz kimi xeyli sayda əhalisi olan və eyni zamanda turizm potensialı, otelçilik təcrübəsi yüksək olan bir ölkədir. Bunu danmaq mümkün deyil. Lakin Misir də, indi bilmirəm bu nə ilə bağlıdır, Misir də həm COP27-dən əvvəl, həm də sonra beynəlxalq təzyiqlərə məruz qalmışdı. Bir növ Avropa ölkələrində bu tədbirin güya ki keçirilməsi orada təmin olunmamalıydı, güya ki çox pis keçirildi və
bir növ təcrübəsini bölüşməyə heç bir haqqı yoxdur və s. kimi, yəni uğursuz bir tədbirin keçirməsinə şahidlik etdi Qərb güya ki, belə bir bəyanatlar var idi. Bir növ Azərbaycan da çox da olmasa, lakin Qərbdən bəzi təziklər gəlir məhz COP29 ilə bağlı. Bir növ bu bizi yaxınlaşdırır hansısa istiqamətlərdə? Əlbəttə ki, bilirsiniz, bugün biz bu barədə ümumiyyətlə çox danışmışıq. Yəni, Qərbin ümumiyyətlə ədalətdən danışmağa bugün haqqı yoxdur. Yəni, siz qeyd etdiniz, Misirin çox böyük turizm potensialı var və təcrübəsi var və Şaram Şeyx şəhəri də ümumiyyətlə dünyada turizm baxımından, son illər təhlükəsizlik baxımından kifayət qədər inkişaf etmiş bir şəhərdir və bəli, müəyyən müzakirələr getdi, çalışdılar, necə Misirə qarşı etdilər, bugün bizə də bu və ya digər formada bunu etməyə çalışırlar. Amma Misir kifayət qədər böyük bir təcrübəsi var idi və bu uğurla da bu tədbiri həyata keçirdi və bizim heç bir şübhəmiz yoxdur ki, Azərbaycan da bunu uğurla, müvəffəqiyyətlə yerinə yetirəcək. Sadəcə bu yenə də ona gəlir ki, dünyada islamofobiya əslində bu səfərin digər bir mühüm məsələsi də odur ki, müsəlman ölkələri bir və həmrəy olmalıdırlar. Bir-birinin mövqeyini dəstəkləməlidirlər və bu məsələlərdə həmrəylik nümayiş etdirməlidirlər. Bugün cənab prezidentin nümunəsində Azərbaycan islamofobiyaya qarşı çox ciddi öz mövqeyini ortaya qoyur. Yəni, bugün Misirə, Azərbaycana bir sıra hallarda qarşı səsləndirilən ittihamların kökündə bizim müsəlman ölkəsi olmağımız, bizim müstəqil siyasət həyata keçirməyimiz və bir sıra hallarda Qərbin o bizə qarşı həyata keçirdiyi tədbirlərə öz reaksiyamızı verməyimizdir. Və o mənada yəni, biz bu məsələləri artıq uzun illərdir görürük və birinci dəfə deyil ki, Azərbaycan bununla bağlı bu cür ittihamlara məruz qalır. Amma proseslər gedir və çox ciddi hazırlıq var. Baxın, Azərbaycan bütün ölkələrin təcrübəsini öyrənir, Misirin də təcrübəsini öyrənir, Birləşmiş Ərəb Əmirlərinin də təcrübəsini öyrənir. Bütün bunlara baxmayaraq biz yolumuza davam edirik və biz əminik ki, Azərbaycan bu prosesi də uğurla başa çatdıracaq. Həqiqətən də Azərbaycan həm yaxşı təcrübəni öyrənir, həm pis təcrübəni öyrənib buradan yola çıxır və elə bunun nəticəsidir ki, COP29 tədbirinə kifayət qədər güclü hazırlıq gedir. Elə yeri gəlmişkən Misir prezidentini də, cənab prezident COP29 tədbirinə dəvət etdi. Və iqtisadi məsələlərə toxunmaq istəyirəm. Çünki prezident İlham Əliyevin çıxışında da bəzi rəqəmlər göstərilmişdi və o rəqəmlərin əslində münasibətlərimizin bundan sonraki inkişafında o qədər də qənaətbəxş olmadığını vurguladı cənab prezident və dedi ki, bundan sonra bu rəqəmlər kifayət qədər artmalıdır. Hansı istiqamətlər üzrə bizim əməkdaşlığımız genişlənə bilər? Bəli, burada əslində cənab prezident özü də bu məsələyə toxundu. Yəni, bugün burada bir neçə milyondan söhbət gedir. Amma bugün bizim çox geniş potensialımız var və bu əməkdaşlığın dərinləşdirilməsi istiqamətində çox mühüm addımlar ata bilər və biz hansı sahədə əməkdaşlıq edə bilərik? Əslində, bugün siz də bilirsiniz ki, turizm üçün çox geniş potensial var. Hər il yay mövsümdə çoxlu sayda azərbaycanlı Misirə səfər edir və orada istirahət edirlər və bunun üçün orada Misir uğurlu bir şəraiti yaradıb. Turizm sahəsində biz əməkdaşlığımızı gücləndirə bilərik. Burada digər bir ən önəmli məsələ Misirin əczaçılıq sahəsində çox böyük təcrübəsi və imkanları var. Onlar son illər əczaçılıq sahəsində çox böyük sürətlə irəliyə gedirlər. Əczaçılıq sahəsində, yəni bilirsiniz, bugün Azərbaycanda çalışır ki, müəyyən dərmanlar özü istehsal eləsin, müəyyən zavodlar, fabriklər qurulsun. Və məndə olan məlumata görə Misir tərəfinin də bu sahədə çalışan şirkətlərə Azərbaycana maraq göstərirlər. Onlar davamlı olaraq bu məsələdə müəyyən addımlara ata biləcəklərini söyləyə bilirlər. Alüminium sahəsində bugün Misirin yəni çox böyük bir potensialı var. Bizim digər ən çox əməkdaşlıq edə biləcəyimiz sahələrdən biri neft-qaz sahəsidir. Yəni, bu çox önəmli bir məsələdir. Eyni zamanda su ehtiyatlarının idarə olunması ilə bağlıdır.
kənd təsərrüfatı sahəsində Misirin çox böyük kənd təsərrüfatı potensialı var və təcrübəsi var. O istiqamətdə biz addımlarımızı ata bilərik. Nəqliyyat rabitə sahəsində əməkdaşlıq etmək üçün çox geniş sahə var, imkanlar var və eyni zamanda mədəniyyət sahəsində bizim Misirlə və imzalanan sənədlərdə idman və gənclər sahəsində biz əməkdaşlıq edə bilərik. Hüquq-mühafizə orqanlarının əslində çox sıx əməkdaşlığı var və bizim orqanlar uzun illərdir Misirlə əməkdaşlıq edirlər və onların bu sahədə geniş imkanları var. Hərbi sahədə əməkdaşlıq imkanları və perspektivləri var. Misal üçün, Misir dünyanın güclü ordularından biridir və bugün Azərbaycan özü bu sahədə uğurla addımlayır. Gələcəkdə bəzi məhsullarımızın biz Misirə satılması məsələsini nəzərdən keçirə bilərik. Bu istiqamətdə əməkdaşlığımızı qura bilərik. Eyni zamanda təhsil sahəsində, eyni zamanda din sahəsində, yəni Misir bu sahədə də, yəni milli mənəvi dəyərlərin qorunması, dini dəyərlərin təbliği istiqamətində çox böyük təcrübə var və biz gördük ki, cənab prezident Əl-Əzərin şeyxi ilə də görüşdü. Ümumilikdə bizim çox geniş potensialımız var. Sadəcə hər iki tərəf işləməlidir. Əsas burada siyasi irada var. Cənab prezident öz fikirlərini bildirdi və Misir prezidenti də mən əminəm ki, növbəti aylarda müştərək komissiyaların iclasından sonra konkret istiqamətlər üzrə biz birgə işə başlaya biləcək. Cənab prezident İlham Əliyev mütəmadi olaraq həm Azərbaycan platformasından, həm də səfər etdiyi ölkələrdəki çıxış etdiyi platformalardan regiondakı məsələlərə diqqət çəkir və təbii ki, son proseslər fonunda Ermənistanla münasibətlərimizə də yenə vurguladı, yenə bir daha diqqətə çatdırdı. İstərdim elə son olaraq bu mövzuya da toxunaq ki, Ermənistana ötürülən mesajlar bizə eşitdilər mi sizcə? Məncə eşitdilər. Burada çox önəmli bir neçə məqam var. Mən hesab edirəm, onlara biz toxunmalıyıq. Ümumiyyətlə, Ermənistan siyasətində Ərəb ölkələri ilə əlaqələrin gücləndirilməsi bir prioritet istiqamət kimi müəyyənləşdirilib. Davamlı olaraq Ermənistan rəsmiləri müxtəlif Ərəb ölkələrinə səfərlər edirlər, o cümlədən Misirə və Misirdə böyük bir erməni diasporu var, güclü imkanları var, onlar orada müəyyən addımlar atmağa çalışırlar və digər bir önəmli məqam isə Ermənistanın xarici siyasətində ciddi bir dəyişiklik yoxdur. Onlar yenə də xaricdə həm diaspora, həm də dövlət rəsmiləri bölgədəki reallıqları təhrif etməyə çalışırlar. Amma cənab prezident orada bütün məsələlərə çox geniş şəkildə toxundu. Yəni, atəşkəsin olması, 2 ildən artıq bir müddətdə heç bir qarşı durmanın olmaması. Çünki bəzən bu elə təqdim olunur ki, güya hələ müharibə davam edir, qarşı durma var. Kəndlərin azad olunması və eyni zamanda burada delimitasiya prosesi barədə çox geniş məqamlara və məsələlərə toxundu cənab prezident və bu çox önəmli məsələdir və Misir tərəfini məlumatlandırdı və Misirin prezidentinin də fikirləri çox önəmli idi. O mənada ki, biz bölgədə proseslərin uğurla başa çatmasını arzulayırıq, yəni sülhün gəlməsini dəstəkləyirik və burada ən önəmli məsələ isə həm Azərbaycanın, həm də Misirin hər ikisinin öz bölgəsində sabitləşdirici faktor rolunu oynamasıdır və burada mən bir məsələni də hesab edirəm, biz mütləq qeyd etməliyik ki, burada cənab prezidentinin Fələstin məsələsinə toxunması da çox önəmli bir məsələ idi ki, yəni orada səsləndirilən fikirlərlə bağlı, çünki son günlər biz Azərbaycana qarşı bir sıra hallarda əsassız ittihamları görürük və Azərbaycan Fələstin məsələsində də cənab prezidentin nümunəsində çox dəqiq və konkret mövqeyini ortaya qoydu. Azərbaycan, yəni bu 1967-ci il demək sərhədləri çərçivəsində Şərqi Qüdüs paytaxt olmaqla iki dövlət yaradılması prinsipini dəstəkləyir və hesab edirəm, bu da çox mühüm mesaj idi. Yəni, biz həm Qarabağla bağlı növbət dəfə öz mövqeyimizi çox dəqiq və konkret bildirdi və eyni zamanda müsəlman dünyasını çox ciddi bir formada düşündürən Fələstin məsələsinə də Azərbaycan növbət dəfə öz münasibətini açıq şəkildə bildirdi və Fələstin xalqının yanında olduğunu ifadə etdi. Ceyhun Məmmədov, çox sağ olun, təşəkkür edirik. Qeyd edim ki, studiyamızın qonağı Millət Vəkili Ceyhun Məmmədov idi və biz onunla birlikdə Prezident İlham Əliyevin Misirə 2 günlük səfərini və bu səfər çərçivəsində imzalanan 7 sənədi, təbii ki, ölkələrimiz arasında inkişaf edən münasibətləri və Prezident İlham Əliyevin Misir platformasından dünyaya ötürdüyü mesajları danışdıq.
Bugün olan informasiyalarımız isə bunlar idi. Sabah yenidən görüşərik. Hələlik.